Sağ ve salamat. Olasınız her zaman. Çok sağ olun. Minnettarım her birinize. Teşekkürler. Çok sağ olun. Gel canım. Var olasınız. Çok hoş geldiniz. Sefa getirdiniz. Azizlerimiz. Ne yakışı. Şükür Allah'a ki bugün de kısmet elədi Allah. Görüşdük. Güzel ehval ruhayla. Ondan sonra bir dünya söz var. Neçə gün biz efirde olmadı? Üç gün. Her dəqiqənin, her saatin bir hökmü var. O kadar hadiseler başlayıp ki, azizlerimiz. Ona göre de dikkatiniz bizde olsun. Çok maraqlı qonaqlarımız var, güzel açıklamalarımız var. Demeye sözümüz yok. Değerli ekspertlerimiz burada yok, da her neydi, zaman çoktu. Çoktu. Çaştı mı? Çaştı. Çok teşekkürler. Teşekkürler. Ben de her birinizi salamlayıram ekran karşısında bizi izleyen. Çok değerli izleyicilerimiz, gününüz hayırlı, uğurlu olsun. Gününüz güzelliklerle dolu olsun. Ve size o güzellikleri bəxş edən insanlar her zaman yanınızda olsun. Hem geldi. Şey deyirəm də. Təb gəlib, edirdən görək nəyəcək. Mən deyirəm təb gəlib, körü deyirəm, bir oynamaq istəyirəm. Oynamaq yox. Bir gün oxu. Oxumaq istəyirsən. Balam, mənə söz ver. Gözlərimə baxa, baxa. Mənə söz ver. Ayrılmayaq biz bir daha. Mənə söz ver. Uzat əlini tutmağa söz ver. Əzbər bilirəm ama. Arjinalı gəlsin. Ne arjinalı? Çox istedadlı, sevilən. Hamının nətər deyərlər, ürəyincə olan həm söhbəti, həm sözü, həm oxumağı. Bilmirəm, mən bu insanı çox istəyirəm. Nadir Qafarzadəni davət edirəm. Nadir də öz mahnısını tanımadı, deyəsən. Hoş gəldin. Hoş gəlmişsən, maşallah. Çox... Nadir Qafarzadə. Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Hoş gəldiniz. Hoş gördük. Bayramdan sonra maşallah əhvalınız yaxşıdır, yemisiz, içmisiz. Yaxşı addım atmısınız. Sən görürəm də sən. Heç yeyirsən ki, sən övlər boyu maşallah. Yemək içmək. Yox, yemeyin yaxşıdır işte. Ha, 5 günlük dünyada. Ye iç, vallahi həyatını yaşa. Düz eləyirsən, əcəb eləyirsən. Qorxma bilərsən. Ay onu yemirəm, ay bunu yemirəm. Ay dəmiyə yaşayırıq bu dünyada. Köhnə ye, köhnə. Daha kimləri görüb? Təzyiq olmaq. Sözləri görüb. Sən demirəm, hələ onu deyirəm. Sən inansan ki, bayaq biz onu danışırdı. Orada kimləri görüb, nəsibələr maşallah da, Allah rəhmət eləsin. Əli Ağayevdən tutmuş nəsibə, Rəşid Beybitov. Tarix deyə, tarix. Hamısı bizim evə gəlib qonaq olurlar. Cahangir Cahangirov, Allah rəhmət eləsin. Tofiq Quliyev kinonun ilk dəfə ifalarını atam evində rejissora göstərilmiş ki, bunu yazmışam, bunu yazmışam. Bir əbə tarixdir bu, canlı tarixdir biz üçün, maşallah. Allahımıza can sağlayıram. Bizim həkimlərimizi salamlayıram, dostumuzu salamlayıram. Bizim Esmira xanım və sizi, hər birinizi və sizi salamlayıram. Ay, mənim deyil, üyeylərim. Əyləşə bilər, ha? Əlbəttə, buyurun. Və... Deyirəm, bu gün nə yaxşı ki, buranı təmizləmişsən. Nə mənə? Təmizləmişsən, klorasını yubram. Yox, bu da hər gün belədir. Klor iyi gəldi, ha? Ay, Elgi. İki gündən bir... O tutdu söhbəti. Ay, Elgi. Mən qabaq tutub, sadəcə. Adam, mən quşu göydə... O quş hələ qanadını açıb uçmaq istəyir, ha. Artıq bilirəm ki, o gelib harqə olacaq. Ben həmişə fikirləşirdim ki, bu bizim Elgiz. Kənarda sadəlöv gördüm. Bunları hardan tapır? Tapırdın, hardan getirdin bunları bura? Kimi də, kimi məsələn? Bir adlarını demirəm. Onlar üçün şərəf olan mənadın desəm, birincisi, onları tanımıram da, birincisi. Kimi deyil, adam... Səndən görürəm də, mən burada sənin verilişindən bir tamaşaçı kimi. Mən bir nadir kimi gəlməm, demirəm, ayım deyil. Tək bunun verilişinə gəldim Elgiz. Da. Allah, Elgiz, mən bir tamaşaçı kimi danışıram. Başa düşdüm, ay sənə onlar da. Valla sənə də reputasiya var. Mən bildim kimi deyirsən, mən bildim. Dünən mən sosial şəbəkədə baxıram, handa-handa məclislərə aparırlar onu. Handa-handa bu dəqiqə məclislərə, reklamlara çəkirlər, mağazalar reklamını edir.
Biz hiç alt çekmedik bizim yerine. Bu bir. Bak, hele meclise gitmek o demektir ki bu nedir? Hayır, çok her meclisin öz adamı var, konağı var. O da o meclislerin adamıdır. Bir de Gürük, Gürük çare ne deyip kim? Yaxşı, kısaradan sonra alt çekecek. Kısaradan sonra. Her vaxtınız xeyir olsun. Hoş gelip safa getirdiniz. Verilişimize yeni koşan tamaşaçılara. Yüzümü tuturam. Ve dostlar, burada demek ekskluziv Türkiye'den bir müğənni Azerbaycan'a gelmişti. Ve çok tanınan klub müğənnisiydi. Orada yani gece hayatı yaşayan insanların hamısını tanıdığı bir müğənniydi. Türkiye'de yani klub müğənnisi anlayışı var. Bizde yok. Bizde toy müğənnisi deyirlər. Yok. Klub var. Da düğün müğənniler var. Heç bizde de klub, klub müğənniler yani, var. Klub müğənnisi demek ne demekti? Pop. Yani. DJ olar da klubda. Yok, bizde de klub müğənniler var da. Ve geldi bizim verilişimizde de hoşbəxtçilikdən Babək kimi sənətkar. Bilirsiniz, Türkiye'de bizim verilişimizde çok bakırlar. Bak o gün İrem Dərici. Ondan sonra ondan qabaq Müşərrəf Akay mesajlarını mən sizin diqqətinizə çatdırdım sonra. Son dövrlər çok bakırlar bizim verilişimizde ve Babəklə o Türk onun komandası bir de Eldəniz. Burada fəğan qopardılar. Çok bəyənilib o, çok bəyənilib. Ve bizden dəfələrlə xahiş edirlər ki, onu artık orkestr şeklinde biz bir de insanların diqqətinə çatdırırıq. Mən demişim ki, benim gözümüzdə Azərbaycan Respublikasının əməkdar artisti Babək Niftəliyevi dəvət edirəm. Bizim gözəl sənətkarımızı. Çok sağ olun. Her zaman güzel günlerinize gerek. Her vaxtınız xeyir olsun, əzizlərimiz, dəyərlərimiz. Her birinizi hoş gördük. Ve bizi efir vasitəsilə izleyen tamaşaçılarımızı salamlayırıq. Günleri uğurlu olsun deyirik. Demek ki, keçen dəfə mən Babək bəylə tanışdığımızı burada danışdım ki, ilk dəfə Babəki mən harada tanıdım? Çok gənc idi. Bir 5 yaş ən azı məndən kiçik olarsınız siz, ən azı. Olar. Siz neçənci ildəsiniz? Kulağıma deyin, neçənci ildəsiniz? 85. Neçə? Uşaqdır ki bu, vaa! Neçənci? 85. Bilirsiniz neyə görə deyirəm? Mən mətbuatda idim, artıq 2-3 il idi çalışırdım. Demək, rayonlardan birində gözəl, çox gözəl bir tədbir oldu kənd meşənin içində. Və mən heç kim Babəki tanımırdı onda. Çox gənc, neçə yaşı var idi, ay Allah! Belə daha cavan, yeni yetimə bir oğlan idi. Bizim çox dəyərli Əli Qismət Lalayev o məclisə Babəki gətirmişdi. Orada tanış elədi. Televiziyada da nümayiş etdirdilər həmin konserti. Və biz, demək, Lalayevin, nətər deyərlər, o gətirmişdi, o tanış elədi. İctimaiyyətə o təqdim elədi Babəki. Bax, mənim yadımdadır o. Və o gün, bugün, demək, Babək maşallah səhnədədir, gözəl fəaliyyət göstərir. Və belə bir istedadı bizə tanıttığı üçün Əli Qismət Lalayevə bir alqışlar gəlsin. Bizim gözəl istedadı. Elgiz bəy, deməli Əli Qismət müəllim haqqında danışmaq istəyərdim. Əli Qismət müəllimlə biz əvvəl Gəncədə yaşamışıq. Gəncəyə gələndə Əli Qismət müəllim... Əvvəl Gəncədə yaşamışıq deyəndə siz Gəncəli deyilsiniz. Yox, mən Kəlbəcərliyəm. Əyləşin, əyləşin. Aha, buyurun, buyurun. Aha, mən sizi Gəncəli bilirdim. Buyurun, buyurun. Əli Qismət müəllim Gəncəyə gələndə musiqi məktəbinə, orada məni dəvət etdi Heydər Əliyev sarayına. Və biz orada, deməli, Ceyhun İbrahimov, Bəyim xanım Vəliyeva bizim Respublikamızın əməkdar artisti və bir də mən, bir də ki, Möhlət Müslümovun ansamblı bizim xalq artistimiz, professorumuz, gözəl tarizəlimiz və biz sarayda Heyratı muğamı oxuduq. Və sonra Əli Qismət müəllim dedi ki, qalasan burada, biz səni burada hər bir şeyini təmin edirik, yeməyin, içməyin, nə bilim, belə də təhsilinlə bağlı qalasan burada, amma atam razı olmadı. Sonra amma yenə gəldik, görüşdük Əli Qismət müəllimlə. Əli Qismət müəllimlə çox səfərlərdə olmuşuq, dövlət tədbirlərində olmuşuq. Buradan efir vasitəsilə də salamlayıram, əziyyətləri böyükdür mənim üzərimdə, var olsun. Can sağlığı arzu edirik Əli Qismət müəllim, buradan salamlayırıq sizi. Babəkdən gözəl bir mahnı gəlsin, sonra keçəcək Sarısimə. Bravo! Təşəkkürlər. Çox sağ olun. Bu, Qorxmaz müəllim, bu aşıq havacatıdır, Şirvan aşıq havacatıdır.
O Aşıq Pənah olduğunu bilmirəm sözün açığı. Aşıq səhv eləmirəmsə Şirvan Aşıq. Şirvan Aşıqlarındandır. Bu Şirvan Aşıq, Şirvan Aşıq. Bu mahnının adı, yəni Ayaq Şəşəngi gedir. Aşıq Ağa Muraddan soruşmuşam, bizim dəyərli aşıqımız salam. Ayaq Şəşəngi gedir. Ayaq Şəşəngi. Şəşəndi. Şəşəngi. Hmm. Belə bir havadır. Yəni mən də müraciət etdim. Bir çox bölgələrimiz var. Bir çox bölgələrimiz bizdən inciməmək üçün axırda demişəm ki, cəmi Azərbaycan gözəl. Amma cəmi Azərbaycan cənnətdir, gözəldir. Bəli, bəli, gözəl. Azərbaycan tək Qarabağ cənnətdir, Şamaxıda cənnətdir, Qəbələdə cənnətdir. Bizim hara baxsa cənnət. Tüm bölgələrimiz cənnət. Özünə məxsus cənnət məkanları var. Hətta Təbriz Bibliyada, Quranda deyə bilmərəm, amma Bibliyada yoxdur. Bibliyada cənnət bağları gəlib, şeylə kanalı çəkib, o Bibliyada yazılan yolları keçir, aşıb dağları gəlib çıxıb Təbrizə. Ümumiyyətlə, Təbriz çox qədimi şəhərdir və çox maraqlı şəhərdir və çox sirli şəhərdir. Hətta bilirsiniz də, səhv eləmirəm, məsələn, Picasso-nu əlindən göstərir ki, burada olacaq, sivilizasiyanın sonu buradır, əlindən göstərir. Dalinin, Salvador Dalinin əsəridir. Çox üzrəm göstərir. Və Babək çox maraqlıdır. Çıxan gündən indiyə kimi imicin heç dəyişmir. Eyni saç düzümü burdan darırsan. Hə, bax o mənim üçün çox maraqlı. Sən məsələn müraciət edirsən. Adi həyatda, yəni mən adi. Yəni sən özünü məsələn bax nadir sport geyimdə oluram. Yəni amma mən səni heç efirdə bizim sənətimiz belədir. Sərbəst geyimdə görməmişəm. Bizi bir hovuzda milli geyimdə yəni görə bilərsiniz. Yəni bir də səhnədə olanda yəni belə kostyumda. Babəklə. Yəni ki sən o yalnız xüsusi adam var ki, özü diskomfortlu hiss eləyir. Niyə muğam ifaçılar hamısı eyni geyimdə? Yox, hamısı yox. Çoxu. 90 kostyum verirlər də. Çünki avatarlarımızdan belə görmüşük. Bulvarda qaçanda da kostyumda qaçan görmüşəm. Sən onu deyirsən, biz Antalya'ya getmişdik, yadındadır. Yayın cırhacırıdı, yay. Bu uşaq kostyumunu giyib oxudu. Biz hamımız teniskada oxuyuruq. O yenə öz imicinə xələl gətirmədən. Ona görə ki, imicinə xələl gətirər yoxsa? Yox, yəni ki, biz ustadlarımızdan belə görmüşük. Yəni, üzü bizim böyük karife sənətkarlarımız Xan Əmirdən tutmuş. Amma belə oxuyublar köynəyindən, ha? Yəni Xan Əmirdən tutmuş, yəni biz, yəni belə görürüz. İndi Babək, sən bir çevriliş elə də. Muğam klasik musiqi olduğu üçün, yəni bəli, ağır janrdır da, ağır janr. İfa eləyənlər də klasik geyimə. Ağır janr olduğuna görə. Yox, mən elə həyatda, yəni mən təbii, siz necə sport geyinirsiniz? Alim Qasımov. Sportda geyinir. Geyinir, bəli. Hə, heç mən onun ömründə kostyum geyinir. Alim Qasımov nə eləsə də ona yaraşır. Bilirəm, əlbəttə yaraşır. Onun öz imicidir də. Çox gözəl də yaraşır. Yeri gəlmişkən, verilişimizdə olacaq yaxın gündə Alim. İnşallah, ustaq. Amma maraqlı olar deyə. Bizim üçün bayram olacaq. Elgiz, muğam ifaçlarını siz demiş, imicin dəyişəndə nə olardı ki? Qoy olsun. Əli olardı. Aşıqlar necə imicdən dəyişir? Son dövrlər görsən, bir dənə. Hamı deyir, aşıqların belə geyimi İndi öz aramızda, istinin günündə 45 dərəcə, 50 dərəcə istidə o yazıqlar, o papağı qoyurlar başlarına. Bura kim karif, şey nədir o, sal sapamın. O sapoqları da sovet geyindirmiş. Bilirəm, başa çıxıram. İndi sapoq geyimlər artıq, yoxdur sapoq məncə artıq. Yoxdur, artıq başqa cür. Klasik aşıqlarda, yəni o geyim var, qəmfey şal var, xurum sapoq, buxara papaq. Amma indi müasirəyə gələndə hər şey müasirəşir, papaq mütləqdir. Xanəndənin özündə də o özünün buxara papağı mütləqdir. Niyə görə? O onun imicidir. Ona sambal gətirir, hörmət gətirir. Onunla daha şit tərəfi demək olmur. Ona samballa yanaşırlar ki, bu xanəndədir. Təbiəti oxuduğu sambal var. Bu o nöqteyi nəzərdən, o imicdir. Ən azından seçilməlidir də bir sözlə. Başa düşdüm. Amma çox böyük məmnuniyyətlə Babəki dəyişdirərdim mən. Saç düzümünü dəyişərdim. Məsələn, imic, yeni imic olsun. Allah haqqı, ay qorxmaz məni. Üzr istəyirəm. Aycan. Buyurun, buyurun. Babək Bey, başqa imicdə. Bir yenilik olardı. Bir yenilik olardı. Orada görəsən, ona bir yol yoldaşı olasın, ova çıxasın ona. Bilirəm, gözəl insandı. Mükəmməl olsun, mükəmməl yolcudur. Çox tərbiyəli adamdır. Çox. Möhtəşəm. Ay, nə gözəl ifa. Çox sağ olun. Çox təşəkkürlər. 77-ci ilim anısı. Bilirəm, sözü de. Ənüşüravan adlı bir adam yazıb bunu, farsdır yəqin ki. Oxuyan xanımı da adını bilmirəm, amma bir tanıyıram. Hayda. Hayda xanım. Hayda xanım. Amma bizdə çox oyulur, Baba xanım oxuyub, deyirlər Məmməd Bağır müəllim oxuyub, rəhmətli. Farsını da oxuyub bunları, Qulüşəngi. Onlar farsça oxuyub. Nisa xanım Azərbaycan oxuyub. Nisa xanım da oxuyub. Hacıyev oxuyub, farsça oxuyub. Farsça oxuyub. Nisa xanım
Azərbaycan çoxu, bir də mən oxudum. Öz dilimiz. Elə bu sözlərini? Yox, başqa, o biraz daha kədərli. Belə mahnılar, mən bir pozitiv oxudum, bir dəyişək. Yox, sən oxumağı yadmanı rəqsdi. Allah rəhmət sizə hər ki, böyük sənətkar Əlbaba Məmməd var, bir də Məmməd Bahar Baxırzadıya. Bir də Məmməd Bahar rəhmət ilə söhbət edirik. Dedi ki, mən toyda bir, deməli, Cənubi Azərbaycan sayağı boğaz elədim. Deyirlər, Fars boğazı, Fars muğamıza deyilən söz yoxdur. Var Azərbaycan iki, bir şimalı, bir cənubu. O muğam Cənubi Azərbaycana məxsus olan, onların öz kommaları zadı var, çət deyirik biz ona. Deyir, elədim bir İran boğazı elədim. Gördüm, Əlbama biz üzü şey, qaşı çatıldı, baxdı mənə, bu dəmə belə elədim. Mən qaldım yerimdə, çıxdı toyun axırında, ay əmək, bəs yerimdə xal qaldı. Sən nə desə mən oxuyanda, belə bu, ağız burun edin, rə. O İran boğazlarını şey edirsən. Belə şey eləmə yine, deyirəm, bəs neyinim? Hala onu tərcümə elə Azərbaycanca oxu yine. Əmi dedim, o necə tərcümə olar, deyir, necə oxudun? Deyir, mən o boğazı birdə oxudum. Əlbaba əmi, Allah rəhmət etsin, onu Azərbaycanca bir gözəlliyi ilə mənə qaytardı ki, ağzım açılığa aldı. Sonra deyir, getdim, mən baxdım əminin qulaqsını zafisində, gördüm, bu doğrudan da İranda olan boğazları tərcümə edib oxuyub. Yəni, Azərbaycanlaşdırıb. Bizə məxsus edib. Bu mahnıda bizim Azərbaycanlaşdır, bizə məxsus edib, mənə ləzzət elədi. Həm tempini, həm ahəngini, həm burada həm şey var, aşıqlıq var, sevgi var. Həm də biz niskillik var da. Yəni, çox gözəl. Çox sağ ol, minnətdar. Qorxmaz müəllim, həcan. Təbirliyi var. Bu arada istəyirəm, qorxmaz müəllim, ağrıyan yerimiz yoxdur heç bir üzün. Allah uzaq olsun. Bu qalmışcan, bizim dəyərli doktorumuz Vüsal Eyvazov. Bilək nə haramız ağrır ki, deyək də, bilmək. Əsas da sümüydür, bel ağrılardır, ondan sonra baş ağrısı, diş ağrısı. Ümumiyyətlə, ağrı bütün ağrılarla bağlı bizim çox dəyərli doktorumuz Vüsal Eyvazova müraciət etmək lazımdır. Rusiya və Türkiyədə təhsil alıb, doktorumuz tibb elmləri namizədi. Dünya Ağrı Mərkəzi tərəfindən FIPP sertifikatı qazanan ilk Azərbaycanlı Həkim, kökücəyirə mütəxəssisi, kökücəyirə və Ağrı Mərkəzinin rəhbəri Vüsal Eyvazov. Təşəkkür edirəm. Alqışlayaq doktorumuzu. Demək, Vüsal bəy bütün ağrılarla bağlı mücadilə edir, insanların canını bu dəhşətli ağrılardan qurtarır və xərçəng xəstəliyindən bağlı canınızdan iraq o xəstələrdə müraciət edə bilərlər. Gəlin, zəhmət olmasa siz, bir xanım gəlib. Aha, xoş gəlmişsiniz. Bu, Yaqut xanım, 8 mart günü evlənən sizsiniz. Bir qadın gələcək. Demək, 8 mart günü yazıq ailə qrupdur, nadir. 8 qız uşağı dünyaya gətirib, dalbadal. Və 8 mart günü kişi bunu boşayıb. Uğurlu odur ki, qızları dünyaya gəlir. Əli də səbəb göstərib ki, sən oğlan doğa bilmirsən. Sənin kimi qadın mənə lazım deyil. Sən ancaq qız doğursan, gedişin gücün dalınca, hə? Əlbəttə düzgündür. Cahildir. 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 Əvvəla bu 8-i ümumiyyətlə, ki, oğlan da var. Nəyə lazımdır? Necə? Olaq doğru. 8-i niyə? Dəyin, yazıq. Oğlana qədər. Uşaqlarımızın sayı çox almalıdır. Nadir bəy, sizdən nesinə bəldi ailədə? Yox, bir dək, mən onun üçün demədim. İndi vəziyyət çətindir. Onları 8 bilsin nə deməkdir? Ancaq imkan olsa... Sovet dövründə 8 hələ 8 idi, indi 8 100 nəfər deməkdir. Təlabatlar başqadır, təhsil verməyə, məktəb əvvəl kimi deyil. Sovet dövründə bir dənə qalıstığı takırdılar uşaqlar boğazlarına, yayda şortik, əqmayıqa. Tutardı, getdi, kartoşkan qızardırdı anası, bütün binada balıq qızartmasını iyi götürərdi. Hamı o eyni şey yiyirdi. Ailələr var, deyindir, sexapşik, mexapşik, görsən ki, onlar... Nəsə, dolanırdılar. Belə götürəndə imumi 5-ci mərtəbədə Nazirlər Sovetinin sədri yaşırdı 1-ci mərtəbədə süpürgəçi. Başa düşürsünüz, çox qəribə idi. Amma indi Nadirin sözündə həqiqət var. İndi uşaqlar biri onu geyinir, bu geyinir, şofret, sürücü gətirir. Ondan sonra o yazıq da uşaq axı görür bunları. Gelir evdə ağlayır, özünü öldürür. Mən deməyim, Allah, mən üsyan eləmək. Mənim sinir yoldaşımın. Allah da bir bir maqiyyət olsa, yaxşıdır uşaq. Bəli, bəli. Mən onun tərəfdariyam ki, nədir? İndi onun mən tərəfdariyam ki, çünki o qədər ürək ağrıcı hadisələri şahidi oluram mən. O qədər hərdən oturub Allah haqqı ağlayıram. Bu uşaqlar ki, bu təbəqələşmə artıb, bu kapitalizmin qanunudur, bilirsiniz.
Mən deyərdim ki, bu imkanlı ailənin uşaqları üçün ayrıca məktəb tikilsin. Orada oxusun. Ümumiyyətlə ayrıca şəhərə köçsünlər. Yox, Sovetin dövründə o balac, o uşaq kasıb uşaq, onlar düz gəlmir. Bilirsən, uşaq gedir. Onlar bir məsələn gedir. Var da ayrıca birincisi ilk öncə bu statistik nəzəriyyə deyə statistik bir rəqəm olaraq fikir bir beynimizdən bir götürək ki, çox təəssüflə bu uşaq sayı çox olan ailələr kasıb ailələrdə daha çoxdur. İmkanlı ailələr bəli, zaten uşaq dünyaya gətirmirlər çox. Bir ya iki olur onlarda yəni. Çünki onların artıq öz prinsipləri var da, xaricdə oxutdurmaq, təhsil falan. Kasıb isə ancaq elə uşaq dünyaya gətirmək. Sonra da gəlirlər deyilə mənə kömək eləmək borcu, yəni borclarımız deyil də insani tərəfdən bir borcumuz var. Amma ki bu məsələdə biraz belə deyək də inkişaf etmiş ölkələrdə deyil eləmirlər. Məsələn, az öncə dediniz. Məsələn, mənim onun uşağım var, mənə ev versinlər, nəmlər. Var, Almanya'da var. Var, var. Olan yoxdur ya Almanya'da. Onu uşaq dünyaya gətirəm. Məsələ orasıdır, deyil, gücünə gələyək. O barədə düzgün informasiya vermirsiniz. Əksinə, inkişaf etmiş ölkələr bu günlərim uşaqsızlıqdan əziyyət çəkirlər və çox uşaqlığı təbliğ edirlər. Bəli, ağlıqla, uşaqlarınızı gözdür. Baxın, icazə verin, mən fikrimi deyim sizə. Çox uşaqlı ailələrə, xüsusi sosial proqramlara cəlb edirlər. Mənzil şəraitlərinin yaxşılaşdırılması ilə bağlı layihələr keçirdi. Bizim kimi ölkələrdə mən tövsiyə edirəm ki, ailələrimiz istər kasıb olsun, istər varlı olsun, bu adamlar mütləq şəkildə ailə planlanması ilə bağlı maariflənməlidir. Ailə planlanmasını, məsəl üçün, Bakı şəhərində ailə planlanma mərkəzi var. Məsələn, Sumqayıtda yoxdur. Gəncədə yoxdur şəhər. Ölkənin ikinci, üçüncü şəhərləridir. Ancaq mən radio, televiziya, mətbuat vasitəsində kim gedəcək planlamaya? Yox, planlama idarəyə gedir, mən orada məsləhətə gəlmişəm. Bunların təbliği gedir, əsas nəticəsi yoxdur. Baxın, yəni ailə planlaması illərdir bu mövzu ətrafında danışılır ki, ailə planlaması. Heç bir nəticə əldə olmur. Bu siz deyirsiniz ki, var övladları 1-2 nəfər olur da. Bunun bəyəm nəyə yaxşıdır ki? Səhər sonra yetkinlik yaşına çatanda bu və ya başqa səbəblərdən biliyordum, uşaq dünyasını dəyişdi. Vay, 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 Allah göstərməsin. O başqa bir özür. Ailə baxdı. Belə o az olur. Bir dənə çox özür istəyirəm. Həkimimizdə qaldıq. Yaqıt böyülür. Yaqıt xanım, nədir mən bir şeydir? Çox uşaqlı ailələr. Hə, özür istəyirəm, özür istəyirəm. Buyurun, Yaqıt xanım işlə. Mikrofon var sizə. Mikrofon verin, hə. Sol ayağında, sol dizində problemi var xanımın. Əməliyyat olub. Mikrofonla danışın. Sağ əyəmdə də problem var, bir də belimdə ağrılar var, deyilər qrija var. Sol dizlə bağlı əməliyyat olmuşsa, protez qoyulubsa, yoxsa nədir? Xeyr, implant deyil qoyulubsa. İmplant qoyulubsa. Bu travmatologun işi deyil bu. İmplant qoyulubsa, ora bir şey elə bilməyəcə. Yox, bu sağ dizim ağrı, bir də belim, bəli. Tamam. Qəbul edir, yaxud xanım. Yeriyəndə pilləkən çıxıb düşəni incidirmi dizləriniz? Xeyr, çox sağ olun. İncidir, pilləkən çıxıb düşəni, beynim. İncidər də, hə. Aydın, qəbul edirəm sizi. Buyurun, doktor. Kömək edərlər inşallah sizə. Təşəkkürəm, İnciz bəy. Buyurun. Həqiqətən, gözəl müqəddəs bayramımızdan sonra yeni filmimizə davam eləməmiz mənə sizin çox xoşdur. Allah bütün izləyicilərimiz, insanlarımızın ruhusunu bol etsin, dualarını qəbul etsin. Mən də Ramazan ərəfəsinə düşdü, yeni məkana köçdük. Artıq neçə vaxtı deyirdim, bunun elanlarını verirdik. Daşınmışam bir dəfəli olaraq burada uniklinikasına. Texnik səbəblərdən bir neçə gün ola bilər, iş başlamamız uzun çəkə bilər. Amma artıq oturmuşuq, hər şey uniklinikada yerləşmişik, böyük ağrı mərkəzimiz. Eyvaz o ağrı kökücəri mərkəzi adına yenə davam edəcək. Əsas işimiz, az öncə dediyiniz kimi, bütün keçməyən xronik ağrılar. Kronik ağrılar dediyimiz, bu ola bilər, baş ağrısı ola bilər, boyunda ağrılı ola bilər, çiyində, qollarda, ondan sonra bel ağrısı, yırtıq səbəbindən və yaxud da yırtıqla əlaqə olmayan bel ağrıları, oynaq ağrıları, sinir sıxışma səbəbində olan ağrılar, üçlü sinir ağrıları, onkoloji ağrılar, şəkərli diabet səbəbində yaranan ağrılar, ümumiyyətlə götürək, səbəbi bilinməyən ağrılar, ümumiyyətlə, hansı ağrı ki, artıq nə fizioterapiyaya tabi olur, nə dərmana tabi olur və yaxud da ki, əməliyyat olub, əməliyyatdan sonra yenə davam edir bu ağrılar. İnsanlar bəzən bundan razılaşıb yaşama məcburiyyətində qalır ki, mən artıq bu ağrı mənə ömür boyu idi, mən buna yaşamam. Amma əslində bu belə deyil. Yəni, alqaloji ixtisas, yəni ağrı müalicə ixtisası formalaşdıqdan sonra, artıq neçə 7 ildir ki, mən bununla Azərbaycanda məşğulam, məndən öncə də var bu elmin bu sayəsi. Bəlli olub ki, yəni bu xronik ağrıların da əlacı var. Yəni bu xronik ağrı artıq bir ayrı bir xəstəlikdir, bizi qoruyan mexanizm deyil. Və bunu aradan qaldırmaq üsullar var ki,
hər dəfə efirlərdə bunu çalışıram, paylaşıram. Bugün isə qısaca olaraq istəyərdim üzdə olan üçlü sinir ağrısına bağlı, qastir və ya da trigeminal nevralgi ağrılarına bağlı danışım. Bu, insan həyatı üçün olan dəhşətli ağrılardan biridir. Yəni, belə deyim sizə, əgər bu ağrı 5 dəqiqə, 10 dəqiqə davam edərsə, insan özü intihar edir. Nə ağrısı, doktor? Üçlü sinir ağrısı, üzdə olan üçlü sinir ağrısı. Dəhşətli bir şeydir, nevralgiya. Üçlü sinir. Bunu bəzən diş ağrılarına səhv salır insanlar. Allah göstərməsin. Hər ilk başlayanda bu ağrılar, sözü ki, insanların birinci baş vurduğu həkimlə kim olur? Stomatologa gedirlər, dişlərinə baxdırırlar, hə, varmı, yoxmu, problem varsa, şübhəli bir şey. Həkim onu müalicə edir, amma ağrı keçmir. Ay, doktor, bu dişimdə deyil, o birisi də dişlərini çəkdirir, birini, ikisini, üçünü. Bəzən o ki, xəstənin ağzında bir dənə dişik olmur. Gəl, deyirəm, yaxşı, bunun bir tərəfdən üzr istəyirəm, 8-ini çəkdirin, 7-ini çəkdirin, birini saxlayan da bilirsən, bunu keçmir. Ümid edir ki, axırıncı qalan dişimdir, bəlkə problem, onu da çəkdirəm. Amma əslində səbəb o deyil, həmin bu sinirin bir çox səbəblərdən qıcıqlanması olan. Ay, doktor, bu sinir bax, nədən yaranır, onu bilirlər həkimlər. Bax, üçlü sinir, ümumiyyətlə, hər birimizə var da, bu normal üzümüzün üzdə olan, ağrı daşıyan bir sinirdir. Üzümüzün iki dənə siniri var, bir üçlü sinir, bir də üst siniri. Üst siniri mimik əzərlərimizə cavabdehliyi daşıyır. Üçlü sinir isə bütün üzdən, ağızdan, dişlərdən gələn ağrı daşıyan sinirdir əslində. Həm hissi var, həm də hərəkə var. Anatomik olaraq, deməli, 100% göstərir, 20% hallarda, Elgiz bəy, üçlü sinirin beyində yerləşən mərkəzi var. Niyə görə üçlü sinir? Üç dənə nüvvəsi var. Alt çənə, üst çənə, bir də gözaltı şaxəsi var. Və bunlar üçü də birləşərək beyində bir nüvvəsi yerləşir. Üçlü sinirin qastir qanqlion deyirlər ona. Bu qanqlion anadan gəlmə bəzi hallarda anatomik olaraq beyni qidalandıran arter damarlar, yəni qan aparan damarlar, bu sinirə çox yaxından keçir. Yaxından keçdiyi halda illərlə hər dəfə ürək atışında, nəbz vurduq halda o arteriyanın nəbzi siniri vurur, qıcıqlandırır bir neçə illərdən sonra bəzən olur ki, sinirdə... Ay, doktor, soyuq dəmədən də olar. Soyuq dəmədən sonra... Soyuq dəmədən sonra ola bilər, amma soyuq dəmədən sonra üst sinirin iflici olur. O ağızda əyilmələr olur, o üst sinirə bağlıdır. O soyuqdandır. Doktor, tədavisi var, müalicəsi? Tədavisi var, əlbəttə ki, var, bunun müalicəsi var. Necə olur müalicə? Hə, o üst sinirin iflicidir. Üçlü sinirdə heç ağız əyilməz. Yəni, trigeminal nevralgiyada ağız əyilməsi olmaz. Bəzən onu infarktla, beynində insult keçirmişəm deyirlər, amma əslində elədir. Tək üzdə ağız əyilmə varsa, üst sinirin iflicidir sadəcə. Bu, iltihab səbəbindən olur, soyuq dəymədən olur, stresdən olur. Sağalır. Onun da müalicəsi var, sonra xüsusi mimik gimnastik hərəkətlərini o da keçir gedir. Çox ifaçılar Kəmal xanımda da olur. Amma üçlü sinir dediyim isə xarakterik ağrıdır. Diş ağrısı kimi olur, başlayır xəstədir, ya alt dişlərdə, ya üst dişlərdə, nadir halda göz ətrafında. Doktor elə bil ki, şimşək çağır dişimin dibində, bıçaq batır, oyulur, tok vurur. Bu şəkildə ifadə edirlər. Yəni, bunu qarışdırma mümkün deyil. Və ağrı tutdusa, bir dəqiqədən sonra buraxır, iki dəqiqədən sonra buraxır. Tetikləyən nədir? Çörək yiyirəm, doktor şimşək çağır dişimin dibində. Nə bilim, əlim üzümə vururam, şimşək dişimi fırçalayıram, gülürəm, danışıram, paltarımı soyunuram, yerinəm, külək dəydi. Çox bunu bilən insanlar bilirlər ki, birə-bir eyni bu şikayətlərlə rast gəlinir bizə də. Belə durumlar həqiqətən çox dəhşətli bir ağrıdır. Və bu xəstələrə də biz müalicə edirik, ağrılardan canını qutarırıq. Bəli, bəzən olur ki, kiçik bir dərman dozası ilə ağrıları sustura bilirik və xəstələr dərmandan asılı olaraq bir neçə il boyunda yaşamaq olurlar. Amma bizə gəlib çıxan xəstələr artıq dərmana da tabi olmur, heç bir şeylə keçmir. Xəstələr ağlaya-ağlaya göz yaşları ilə müraciət edirlər. Biz nə edirik? Bəzi hallarda periferi blokadalar işimizə yarar. Üçüncü, məsələsin, periferi V3 şaxəsi, V2 və ya da üstdəki V1 şaxəsini periferi blokad edilməyən qarşısına ala bilir bu ağrıları. Ən çox məsuliyyətli işimizsə, beyin daxili bunu yandırılması, həmin dediyim üç nüvvəsi olan beyin içərisində yerləşən qastir qanqliondur ki, çox məsuliyyətli və özəl prosedurdur və onu ağız küncündən rengin altında görə-görə birbaşa oval dəlikdən girib, siniri yandırıb çıxır və bununla da artıb bu ağrılardan azıb çıxır. Və bizim yeni məkanımız bir daha Uniklinika, dostlar, Uniklinikada böyük mərkəz açılıb, doktorumuz orada rəhbər vəzifədədir, bütün Uniklinika elmlərdə yerləşir. Və orada qəbul edirik xəstələri, aksiyalarımız orada olur. Yazın nömrəni, əlavə suallarınız varsa 077-311-88-66 311-88-66 Hər yerdən. Babək, gözəl bir mağlı ifa ilə bizim üçün. Zətən mən bir tərəfim şamaqlı bir. Ay, Laçın, Laçın oxursan. Çox sağ olun, təşəkkür edin. Allah məhəbbət Kazımova rəhmət eləsin. Allah rəhmət eləsin. Söz soruşmaq istəyirəm. Bu müəllifi kimdir bu şeirin? Bu
Yox, yox, Məhəbbət Kazımov deyil. Sözləri yox, kimindir? Yox, səhv etmirəmsə, bunun müəllifi bizim şairimiz var. Yox, tanınmış şair deyil. Tanınmış şair deyil. Təsadüfən Məhəbbət Kazımovun rəhmətli bir yerdə oturublar. Hə, Məhəbbət Kazımovun bir yerdə oturublar. Deyib, bəs mənə bir dənə Laçının adlı bir şeir yazdı. Sənin deyəsən biraz təbin var. Adı yadımdan çıxıb, adını mən deyərəm, telefonda var. Zəhmət olmasa, bilənlər yazsınlar bizim qaynar fərdlər. Bu mahnının sözləri kimə aiddir? Heç bir problem yoxdur, indi deyərik sizə. Amma bir söz deyim, mən el şənliklərdə Allah məhəbbətə qəni-qəni rəhmət etsin. Mən bu Laçın əhlinin toyda ağlaya-ağlaya oynadıqlarını görmüşəm. Nə qədər göz qadınlar yanırdılar, belə xanım, xatın olur. Heç əlin qaldırıb oynamazlar. Bunu göz yaşı ilə oynayıblar. Diyana bilmirdim onları görəndə. Ancaq qorxmaz mənim. Mən onu qeyd edeyim ki, Məhəbbət Kazımovun sağlığında, yəni özü də deyərdi ki, mənə qardaş oğlu deyirdi, Allah qəni-qəni rəhmət eləsin. Deyir, bu mahnıya heç vaxt oynamaq olmaz. Çünki Laçın o vaxtı işğal altındaydı, oynamaq olmaz. Laçın anlanda deyirdilər, oynayarsınız. Mən bu mahnıda haradasa deyim də sizə 2010-13-cü illərdə yazdırmışam bu mahnını. Ancaq ki, burada biraz oynaq abı havası var idi. Oynaq abı havası var idi. Ona görə mən bunu üzrə çıxarda bilmirdim. İnanırsınız? Dedim, inşallah Laçın anlanda bunu oxuyaram. Çox şükürlər olsun. Çünki sözlərlə abı hava düz gəlmir. Düzdür. Sözlər niskillidir, ritmanı dinamikdir. Amma bir daha sözüm, bu mahnı oynayırdılar, onlar keyfindən oynamırdılar. Toydu da. Ağlayı. O bir başqa, İraq olsun, uşağın ölür, ata oynayır, dəli olur, havalar, hava. Bizi o sastayəni vardı o adamlarda. Ancaq bu musiqi üstündə elə sırf Laçın qayıtmaq temasında yazmaq olar. Hə, sözündə biz əl gəzir, daha yeni, daha xoş əhval olur. Məhəni artıq qəmi olmaz, ayrılmaq. Amma şəhidlərimizə bir dəfə rəhmət deməliyik. Üzr istəyirəm, şəhidlərimizə qəni-qəni rəhmət. Qazilərimizə, həmişə, hərbçilərimizə minnətdar olmalı ki, bu hadisələri qan bahasına bizə qaytardılar. Allah ömürlərini üzr eləsin. Allah rəhmətə gedənlərə rəhmət eləsin. Qəni-qəni. Yerləri cənnət olsun, qəlbimizdədirlər. Heç vaxt unutmarıq onları. Sədaqə Tarif qızı, bizim bəstəkar, dəyərli bəstəkar, onun doğum günüdür və o bir gözəl əsər yazmışdı Nadir üçün. Bir çox əsərlər mənə üçün yazdı. Amma ən çox seviləni deyəsən bu. İlk səni gözləyirəm, dəli olar, gözlə Baba Vəzir oğlunun sözlərini yazıbdır, çoxlu. Mənə söz ver, ikramın sözləridir, sözlər onundur. O mahnını bir çox mahnılar yazıb, silsilər mənəşin Sədaqə Tarif qızı, Allah çox sabır etsin. Sədaqə xanım, təbrik edirik Hə, o kimdir? Verişimizə yeni qoşulan tamaşaçılar, salamlayırıq. Ola bilər kimsə işdən gəlib, gecə simenində olub, yatıb indi durub yuxudan. Günün xeyirli olsun, inşallah. İnşallah. Hə. Can. Duz qabı, həm duz qabı, həm duz qabı, hər şeyi səhv. Amma sən inan gidən ki, Azərbaycan şov biznesində səndən duzu yoxdur. O işdə dayım, işdə. O qəddər nadirlə bağlı. Orijinal dəniz duz yəmi özləmə. Cirə duz. Mən bir dənə... Cirə duz. Mənim şərmandaşım evdə görürsən, deyir ki, o cirə duz deyirəm, ayıqı sönünə deyir, o vaxt nənəm zad eləyir. Bizlər beşdağda gəldik. Nadir jestlərlə, ansamblı jestlərlə, məsələn, toy gedir, görsən ki, gəlib yaxınlaşırlar, o da oxuyur, əsəbləşir birdən. Məsələn, oxuduğu yerdə kimsə ona nəsə mahnı deyəndə əsəbləşir. Gözəl oxuyur, gözəl əsər oxuyur. Mən həmişə Nadirə deyirəm ki, Nadir, əsəbləşmək nə insanlardırlar da, hərə bir tərbiyəyə sahib olan insandır. İndi daha heç əsəbləşmir. Görsən ki, vecində də öl belə deyə, şəxsəyə, vecində olsun olur. Nadir ümumiyyətlə, toyda çox mükəmməldir, çox meydan girdi. Və mən zövq alıram. Qızımın toyunda. Özü təmənnaz olmuşam, ama deyək. Bəli. Allah can sağ olun, əsib etsin. Yəni ki... Zaman gəlir, təmənnaz oxuyur. Sən də toyunlardan oxuyur. Yox. Toyunda oxumayacaq, övladın toyunda oxuyacaq ama. İnşallah. Toyların birinə gəlmişdiniz. İnşallah. Mənim bütün ailəm ona minnətdardır, onun o toyunun gözəlliyinə görə. Bir dəqiqə nə deyək? Mənim bütün ailəm ona minnətdardır, o toyu bayrama çevirdiyinə görə. Bütün nəsil danışır ki, böyle toy... Nə bilim, elə bir tamaşa qurulmuş tamaşa idi. O rusların bir sözü var, biz də istifadə edirik. Xaltura Azərbaycanda yola vermə də, eləmir. Yoxdur. Yox, mən xaltura yoxdur. Eləmir. Mən hətta olur ki, indi biz toydan da tema toy deyilik. Dünən də mən bir məclisə getmişdim.
çoxdan oxuyanlardır, indi oxumur. Qadındır. Çoxdan satıb sənədi, ailə qurub, artıq oxumayıb. Mənə çıxdı, övladıma toy eləyirəm, istəyirəm siz orada olasınız. O qədər belə, hətta dünən mənim özümün problemlərim var idi, problem yaşayırdım dünən. Buna baxmayaraq o problemi bir yarım saatlik unutdum, Zaur özü şahiddir, Allahın şahidi. Getdim o məclisdə, özdə o gülər üzdü həmin, yəni o xanım heç də bilmədi ki, mənim içimdə problem. Çıxdım yenə mənim öz problemimə qayıtdım. Demək istəyirəm ki, sən qanın qarıldı, Allah bizi yaradıbsa, bu sənəti veribsə, indi bir bar, kiməsə çox səs verib, birinə az verib, birinə ürək verib, birinə ürək verməyib, məsəl üçün. İndi nədirsə, xalqa xidmət eləyirik. Mən hətta olur ki, zəng edirlər ki, məsəl üçün, Babək zəng edir ki, bir az təminatlı ailə var, gücü buna çatır. Ona çatmır, buna çatır. İnan ki, mən əslində o toyu daha çox yaxşı oxuyuram. Allah köməkdir. Ki, o hiss eləməsin ki, pulunu az verdim, mənə zəif oldu da yəni. Ondan da yaxşı. İndi Aygün xanım divamızın mahnısını karaoke şəklində indi sindikasiya çatdırırıq. Sağ salamat. Nadir, bəlkə oxuyasan onu. Karaoke oxuya bilirsən. Karaoke oxuyarım. Yazılır, yazılır orada. Aha. Nötr oxuyum onu, qurban. Mahnını bilirsən, oxuyacaq. Onu oxumaq üçün Aygün olmaq lazımdır. Sağ salamat. Bak, bir dəfə oxuyursam. Bak, bir meydan girdiyimi qoy ortaya da. Yox, mən bu anı bilmiyorum. İndi gələcək, aha. Özürüm. Özürüm. Sağ salamat. Eşitmişəm Nadir mahnını? Eşitmişəm, estağfurullah. Aygün mənim canım, ciyərim, dostumdur. Tez-tez görüşürük. Amma bu mahnını indi tezə çıxdı. Bazı məşq eləmək lazım. Hədə məşq eləmək lazım. Dünən onun bir mahnısını oxudum karaoke-də. Dünən yox, sırağa gün. Bir dənə əl çaldılar mənə, bir alqışladılar. Yenə nə deyib gəlmirsən? Bu qismətsiz... Xanım İsmail qızı. Hansı oxu gətirmirsən? Sancımaq üçün, dün çox səsim biraz şey olub yani. Canım mənim, hədə, festival olub. Allah Azərbaycan xalqını qorusun, millətimizi qorusun, dövlətimizi qorusun. Gözəl mahnılar bizdə, gözəl müğənnilər bizdə, gözəl sənətkarlar bizdə. Gözəl aparıcılar bizdə. Hər şey bizdə var, bizdən başqa bir xalq. Gözəl həkimlər bizdə. Bəli, onu mən deyəcəkdim. Esfirə xanımı tanımamışam. Bu, bir köylü sındırmışam. Yox, hey. Qəbahətin böyüklük, ayınlər bugün axşam. İndi qardaş. Mən xanım o elədiyi əməllərə görə, insanlığa görə Allah-u onu həkim... Mən də tanımadım, mən saçın ki, bir həftə bir dəqiqə. Yox, qulaq az, o elədiyi insanlığa görə, balalarımıza göstərdiyi xidmətə görə, əlbəttə Allah onu hər gün gözəlləşdirir. İnan ki, mən o xanıma ömrüm boyu borcuyam. Mən baxıram... Deyil, onda elə söhbət düşmüşkən Esmirə xanımdan. Niyə borçlusunuz ona? Mənim bir yaxın qovumun balası əldən gedirdik. Can. Yəni, autizm deyirlər də. Hə. Yəni, mən ümid yox idi. Bu xanımın o komandası olan hər birinin əlindən öpürəm. Yəni, o ruslar möcüzə yaradır da. O inanılmaz gözü ağlar anaları, ataları sevindirir axırda. Zəhmət, əziyyət, özləri, bəlkə əsəbləri gedir uşaqları. Kaprizlər, söz başa düşmürdü, himcin başa düşmürdü, onu gəlir dərs keçir. Onu böyütür, deyişir, inkişaf, ya həyata qaytarır. Bu, nə bilim, Esmirə xanımın mən aşıq gördüyünü danışar da, mən ona minnətdaram və mən üzrünü saygıyım. Alqışlayıq Esmirə xanımı. Nəticəmiz var, baxa, Esmirə xanımın bir nəticəsi var. Salam, mən Alisanın valideyniyəm. Biz mərkəzə yaxınlaşanda Alisada autizm spektr pozuntusu var idi. Alisada davranış pozuntusu, qida seçimi. Valideynlərə belə çox bağlılıq, insanlarla ünsiyyətdən qaçınlar idi. Şükür, artıq biz 7 aydır buradayıq. Alisada çox böyük irəliləyişlər var. Həm əşyaları rahatlıqla seçə bilir. Valideynləri, nənə, baba filan bunların heç birini tanımırdı ümumiyyətlə. Adına reaksiya yox idi. Bunların hamısı çox şükür düzəlibdir. Artıq Alisada olan nəticələrə görə başda İsmirə xanımlarına çox təşəkkür edirəm. Alisa, salam. Salam. Necəsin? Alisa, salam. Aferin sənə. Alisa, burnun anı. Ay, sağ ol. Əllərini uzat mənə. Əllərini tut, Alisa. Ay, sağ ol. Bu nədir? Əl. Alisa, mənə burnun anı. Alisa, biz ayıqla bunu hana geyinirik? Ayaqlarını hana geyinirik? Aferin sənə. Bananı da ver mənə, bananı.
Sənə Rab olmayan, Ram olmayan, ağlayan bir uşağa ki, göz yaşı, ona anadan artı olur adamlar. Əlbəttə. Bu, atadan artı olur, onlara inanırlar. O inamı kazanmak, bu, böyük, şey, böyük həyatdır insansı. Onlar xoşbaxt insandır, cənnətin qapısını bu başına açıbılır. Allah sağ ol, versin. O uşağa da valideynlərinə göz aydınlığı verim. Çox sağ olun, teşekkür ederim. Elə sizin qohumunuzun timsalında. Mən bütün anaların üzünün gülməsini istəyirəm. Alisamızın anasına çox teşekkür edirəm ki, bu bir motivasiyadır burada izləyən analar üçün. Qorxmaz müəllimin sözləri belə bir neçə ailəyə motivasiyadır ki, düşünürlər ki, autizm sindromu bir uşağın varsa artıq həyat bitib, mənim uşağım heç vaxt düzəlməyəcək, normal olmayacaq. Bu videolar, bu sözlər onlar üçün motivasiyadır. Mən sizə çox təşəkkür edirəm. Qüsursuz NİT Psixologiya Mərkəzinin tək məqsədi və devizi var ki, yeriyə bilməyən, danışa bilməyən qalmasındır. Bunun üçün də biz kompleks bir müayinə, kompleks bir korreksiya işi qurmuşuq və xaricdən gətirdiyimiz aparatlar və metodlarımız və texnikalarımız, testlərimiz var ki, yalnız və yalnız qüsursuz NİTK mərkəzinin komandası şəklində, çalışması ilə komanda şəklində korreksiya işində tətbiq olunur və mərkəzimizdə mikropolarizasiya tədricisi aparatı və alfa-beta dalga aparatları və digər aparatlar var ki, onlar anlama qavraması olmayan, zəka geriliyi, mental zəka geriliyi olan uşaqlarda ümumi olaraq illərdir mərkəzlərə aparatlar da danışmır və anlamır, qavramır kimi bir şikayətləri varsa, biz bu aparatlarla təbii ki, nevroloji təyinatı icazə verirsə, EEG-si icazə verirsə, bunları tətbiq etdiyimiz zaman möhtəşəm progresiv nəticələr əldə edirik. Və gördüyünüz bu uğurlu nəticələr bizim ən son metodlarımız və aparatlarımızın və texnikalarımızın və bizə məxsus olan, sırf qüsursuz NİT mərkəzində özəl olan proqramlar var ki, o proqramları biz özümüzün illərdir. Mən özüm 17 illik iş təcrübəsinə sahibim. Qazaxıstan, Türkiyə və Rusiyada təhsil almışam və aldığım təhsillərdən qazandığım bütün biliklərimi komandamla birlikdə illərdir çalışırıq. Artıq 10 ildir qüsursuz NİT mərkəzi var və o bizim təcrübəmizdən qazandığımız praktiki təcrübələri birləşdirərək biz sistemlər arası və sistem daxili yanaşırıq. Və qüsursuz NİT mərkəzində duyu bütünləmə xaricdən gətirdiyimiz mütəxəssislərimiz aparatları ilə, sistemləri ilə uzay terapiyası və dəyərli nadir hoca ki, fizioterapiya, ergoterapiya şöbəmizin müdiri olaraq çalışır və yeriyə bilməyən uşaqlarımızdakı fizioterapevtik, sensor problemləri, udma çeynəmə, yemək yeməmə problemləri və hal-hazırda çox aktual yaranıb ən böyük problemlərdən biridir ki, uşaqlarda yemək seçməsi var, yemək yeməmək kimi problemlər var, valideynlər şikayət edir, uşağım çeynəmir, yemir. Bunu hər kəs elə başa düşür ki, bəzən bu sırf logopedik problemdir. Xeyr, bu bəzən çox ehtimal sensor duyusal problemdir və biz bunu ilkin testlərimiz var ki, protokollu testlərdir, xaricdən ən son metod, Amerikanın ən son təsdiq etdiyi testlərdir ki, autizm dəyərləndirmə testi, Göbdə autizm testi, Denver testi, Paper testi, Ankara tarama testi, Whisker testi, yəni testlərimiz çoxdur, Katel testi. Bu diaqnoza görə təbii ki, olaraq biz seçirik, uşağın diaqnozuna uyğun testləri edirik, zəka yaşını təyin edirik, inkişaf yaşını təyin edirik, motor bacarıqlarını təyin edirik, autizmin dərəcələndirməsinin şkalasına uyğun olaraq seçirik və 3 aylıq hesabat veririk. Hər valideynə 3 aydan biz baş mütəxəssislər olaraq hesabat verirlər və Rusiyadan gətirdiyim ən son aparatımız var ki, o aparatımızla biz NİTK olmayan uşaqların, illərdə danışa bilməyən uşaqlara tətbiq etdiyimiz zaman qısa müddətdə danışmağa başladılar uşaqlarımız. Bu bir gözəl uğurlu nəticədir və kəkələmələr üçün xüsusi bir metodumuz var, soft relax aparatım, yəni texnikamız. Bu texnikamızla yaş məhdudiyyəti yoxdur. İstənilən yaş dövründəki düşünməyin ki, 40-50 yaş, 30 yaş, 25 yaş ki, mənim kəkələməm düzəlməyəcək. Hər yaşda bütün NİT qüsurlarını korreksiya etdiyimiz kimi eynən də kəkələməni korreksiya edirik. İnsultdan sonra itirilmiş nitkin bərpasını xüsusi logopedik texnikamızdan, mənim özüm neurologopedəm, Rusiyadan bunun yəni eğitimini almışam ki, sırf afaziyalarından, insult xəstələrindən işləmə proqramı var ki, o sırf qüsursuz nitk mərkəzindədir. Biz bunu da çalışırıq və bunu qeyd edim ki, bizim Sumqayıt, Biləcəri, Zabrat, Gənclik filialımızda və ümumi olaraq bütün bu filallarımızdakı Kəkələmə Azərbaycan şöbəmiz, Kəkələmər Azərbaycan şöbəmizdə xüsusi kampaniyalar var, endirimlər var, yararlana bilərsiniz və artıq bir də bunu qeyd edim ki, Naxçıvan filialımız açılır. Maşallah, təbrik edirik. Mayın 11-i, 12-si bizim açılışımızdır və Naxçıvanda yaşayan dəyərli ailələr ki, gözləyirdilər bizim qəbulumuzu. May ayın 11-də açılışımıza özəl olaraq
Qüsursuz Nirk Mərkəzi Naxçıvan filialında tam ödənişsiz müayinələr olacaq. Serebral iflic, autizm, Down sindromu, kekələmə, eşitmə məhdudiyyətlə bağlanan nitkin itirilməsi, çeynəmə, udma problemi, ağız suyu, anlama və qavramasında problem varsa, yaşına uyğun olmayan nitqi varsa və ümumiyyətlə inkişafında yaşına uyğun olmayan İnkişaf hiss edirsinizsə, övladınızda diqqət əksikliyi, hiperaktivlik, məktəbdə hər hansı bir davranış problemləri, həyəcan, təşviş, qorxu kimi bu problemlərimiz varsa, Naxçıvan filialımızdakı 11 may tarixində ödənişsiz qəbullarımızdan yararlana bilərsiniz. Mayın 11-i bəli, Naxçıvanda görüşəcəyik. Bəli, mayın 11-i Naxçıvan filialında görüşəcəyik. Telefon nömrəsini yazın, zəhmət olmasa doktorunuzun. Naxçıvanın nömrəsi bilmirəm. 050 480 5-75-25. Bir də bunu qeyd edim ki, 20 aprel tarixində Lənkəranda, Cənub bölgəsində yaşayan, məni izləyən, gəlməyimi istəyən, yenidən gəlməyimi istəyən ailələrə buradan bildirmək istəyirəm ki, 20 aprel tarixində Lənkəranda Avicenna Medical Center klinikasında müayinəyə gəlirəm və müayinədə xüsusi özümüzə məxsus olan texnikalarımızla, aparatlarımızla, vəsaitlərimizlə gəlirik. Əgər sizin də övladlarınızda problem varsa, müayinəmizdən keçə bilərsiniz. Və mayın 5-də də mingəçəyəm. İnşallah. Mayın 5-i Mingəçevirdə. Mingəçevirdə Nərgiz klinikasında eynən kompleks müayinələrimizi edəcək. İnşallah. Və dostlar, qısara. Qısaradan sonra qalın. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Var olasın. Ergiz, çok mən güzel. Bir dəfə bir söhbətin şahidi olmuşam. Bəli. Deməli, bizim bir Göyçaydan bir oğlan, adı Sərfizan Ruslan olmalıdır. Suriyanın düz vaxtında gedib, deməli, Quran oxumaq üzrə müsabiqədə iştirak edir. Orada oxumalı bir səs imkanları var. Ona hafiz deyirlər, deyəsən. Yox, Quran hafiz, Quranı əzbər bilənə deyirlər. Hafiz deyirlər. Yox, Quranı əzbər bilənlərə, Quranı hafiz, hər adama nəsib olmur. Tərifim olsa, mənim atamın ləqəbi ilə Quran hafiz Quranı idi. Hansı səhifəni açırdın, dalını oxuyurdu, yəni belə. Ha, o deyir ki, mən deməli qalib oldum oranın müsabiqənin. Məni axşam deyir, dəvət edirlər oranın sədri şəxsi otağına. Dedi, siz hardansınız? Dedim, Azərbaycanlılarla, bəs belə. Dedi, sizdə Şamaxıya deyilən yer var. Dedim, yox, ora Şamaxıdır. Deyir, yox, mən nəslim 200 il qabaq gəlib. Şamaxıya. Hə, əvvəl gəliblər səhvlənsə. Şeyə, hadasa, yadmasa, amma sonra Suriyaya köçüblər. 200 ildir Şamaxıya. Deyir, bizdə bax Suriyə, Şamaxıya, o iki dənə yol malı. Əslində Türkiyə də iki dənədir. Neysə, Ərməniyə, yadınıza gəlir, şeydir yeri, Nizami Gəncəvidə Ərməniyə. O, Ərmən sözündür, Ərməniyə dəxli yoxdur. Ərməniyə. Çünki Babək Şamaxıya. Heç bir dəxli. Babəkdə deyir. Babəkdə deyir, Ərməniyə. İri deyir ki, qayda dedir, bizim xalq, artıq deyir, bizim xalq. Azərbaycan xalqı qüdrətli xalqdır. Hansı millətin deyirsən, mahnısını götürüb oxuyacaq ona bərabər. Amma sözün oxuduğunuz o muğamlar var ha. Dünyanı yıxsın, yeri töksün, nadir adam tapılar ki onu oxuya bilsin. Onu mənə Türkiyədə dedilər. Hə, indi mən o oğlanın Suriyədə dedim. Dedi mənə, yəni dedi bizim xalq çox böyük xalq. Çox qəribədir, mən hərdən şaşırıram. Bu uşaqlar, bu yeni gələn nəsil Türkçə elə gözəl bilirlər. Bax, indi birini qoyun, birini yenə deyirsən, TikTok belə, TikTok belə, TikTok düzdür, axır vaxtlar heç asası deyil, amma orada yaxşı şeylər də olur. Sən pisə baxmadı, döndər. 15 dəqiqdə qısa-qısa paylaşır, girmişəm səhifəsində baxıram, iki gənclik bir-birinə, bizdə meyxana kimi, onlarda da rap dilində değişmədir. Ərəblər. Yox, türklər. Değişmələrində. Mən axırda bilmişəm ki, bunlar Azərbaycanlıdır. İstanbuldayı, qalib gəldilər bizimkilər. Harada? Heç İstanbulda. İstanbulda qalib gəldilər. Bunlar qalib gəldi, iki gəncdir. Demək, bunlar türk dilində şey deyirlər, bir-birinə rap deyirlər. Freestyle. Hə. Nə deyirlər? Freestyle. Freestyle, ay sağ ol. Və zalda olanlar da heç bir bilmirdilər ki, bunlar Azərbaycanlıdır. Elə səlist, elə təmiz türkçə bilirlər. Orada Türkiyədə bir yapımcı mənə dedi ki, abi deyir, sizdə deyir, gəlirlər, deyir, bu Azərbaycanlılar, Azərlər çıxırlar da burada səhnəyə falan deyir. Biz vallahi bilmirik ki, bunlar Azərbaycanlıdır. Sondan eyni boydan sonra gəlmiş. Yox, de, Oğuz boyundanıq. Ama yani, bizimkilər sizin mahnıları oxuya bilmir. Ümumiyyətlə, Türkiyə, türkləri başqa Hasan dilləri mağlar öyrənməkdə çətinliyi çəkirlər. Məsələn, bir köylü sındırmışam, o da gözəl mahnı oxuyur. Nə bilim, var mahnılar ki, oxuyurlar. Məsələn, orada Yıldız Tilbəçi oxuyur Azərbaycan mahnılarını.
O elə Azərbaycanlı. Onu bərbat oxuyurlarkən var öz aramızda. Çox bərbat oxuyurlar. No, biz çalışırıq ki, bu mahnıları... Məcbur sözdən dəyişirlər. Sözdən dəyişirlər. Valla, 5 dənə mahnımız bilirlər. Bu qalar daşlı qalar, nə gəlməz oldu ayrılıq. 4-cü cür fikirləşirəm ki, hansı mahnı? Sebilcan yaxşı oxuyub o mahnı. Bir gözlə gözəl oxuyur. Sebilcan gözəl oxuyur. Təqvim mansın, Allah rəhmətlə. Onu da Sebilcandan əvvəl... Əlikbər Tağım. Bir könül sundurmuşam. Yok onu yok, sen gelmez oldun. Bir könül sundurmuşam, Ramiz bir işli olmuş. Ramiz'i demem, ben sen gelmez oldun. Sen gelmez oldun, Ələkbər Tağıyev. Ben bilen onu düşer. Ələkbər Tağıyev'dir, 100%. Ben olmadı ki, ben de bilmedim. Yok, Ramiz, siz hələdir bir könül. Yok, yok, bir könül yok, Ramiz. Yok, yok, yok. Arkadım, gel bu tuz diye bu kadın. Gel siz. 8 uşaq buraya getirdim. Maşallah, yaxşı kalır, 92 uşaq. Özdə həyat sever. Doğrudan düzdürsən, yaxşı kalır. 8 uşağına val dünyaya getirmək üçün çox sağ olun. Hoş geldiniz. Əyləşin. Çox şad olduq sizinlə tanış olmaqla. Deyirəm ki, Nadir, mən bu mənim şəxsi fikrimdir. Çox evlərə gedirəm, çox ailələrə, mən çox gedənəm belə. Mən bir qərara gəlmişəm ki, kimin ki evində qız uşağı yoxdur, o hələ atalıq o dərəcədə, yəni olduğu kimi onu hiss eləyə bilməz. Ona görə atasız qız övladı olmayan ataya yetim deyirlər. Yetim deyirlər, hə. Kəşf. Buna yetim, hə. Bəli. Özə xalisində. Bayaqdan bəri yetim. Biz ikimiz də yetim. Bayaqdan bəri yetim deyirdim, bax. Siz inşallah yetimlikdən bir sizi nə vaxt qutarsınız? Nəvəsi olanda. Övladınızı evləndirib gəlininizə öz qızınız kimi baxanda. Gəlin var. İndi qız, mən deyirəm bunu qız nəvəsi olsun. Qız nəvəsi. Sizdə var qorxmaz müəllim. Bəli, qız nəvələrim sizdə var. Mənim 3 qızım var. Bir de meyisi ki, mən cənnətliyəm, mən üçün şey. Mən demirəm, onu mənim şəriətim, dinim deyir. Sizdə də var qız. Neçə? Maşallah, sizdə var qız. Məndə 4 olandan sonra bir qızım var. 4 olandan sonra bir qız, maşallah. Sən cənnətin qapısına bir attım gəlmişsən, hələ açmamışsan. Qız oradasan, oralardasın. Hələ dərisi oralardasın. Ən azından çatmışam. Cənnətin konumun atım var. Onu da geri tapa bilmir. Sizdə də var, sizdə yoxdur hə qız. Allah qəlbinizə gəlib çıxsın. Allah laləni saxlasın. Çox sağ olun. Allah köməyiniz olsun. Mən sizlə bu xanımın yaşını soruşmazlar. Sadəcə mənim qulağımda neçə yaşınız var? 56-dır. Neçə? 66. Çox yaxşıdır ya yaşı. 56 yaşı var. 66. Yaxşı qaldı. Mən 10 yaş cavan dedim də. Amma valla yaxşıdır 66. 18 uşaq dünyaya gətirmək. Amma bir şey deyim də. Biz nədir siz yadım mən? Artistlər yaşlar. Yəni bunu Elgiz bəy. Ginekologlar daha yaxşı bilərlər. Qadın hamilə qaldıqca orqanizm özü daha sağlam, daha gənc qalır bilərsiniz. Yəni hamiləlik özü qadın üçün həqiqətən sağlamlıqdır bilərsiniz. Sağlamlıqdır. 40 qadıma düşmür məncə o. Yox, yox, düşür, düşür. Bütün xəstəlikləri gedir. Elə bil ki, orqanizmdə yenilik təzələnmə başlayır. Ona görə bu köhnə nənələr 90, 110, 115-ə belə yaşadılar. Təndirə çörək yapırdılar 80 yaşında. Bəli. Mənim nənəmin 90 yaşı vardı. 5 kilometr, 10 kilometr rahat geyirdi. Neçə uşaq dünyaya gətirmişdi? Deməli, 7 oğlan, 3 qız. Maşallah. Ələ bir ikisi də ölmüşdə, yəni olarsa ayrılmaq. Yəni, babam da sağlamlısın, elə çalışır. Üzür istəyirəm, mənim nənəm də 8 uşaqlı olubdur. Bu günlərim artıq 85 yaşı var. Allah canına sağlam eləsin. Çox sağlamdır. Buradan Bərdə əhlini salamlayıram. Nənəmə də ucaqda olsun, salamlar söyləyirəm. Mənim adımı da nənəm qoyubdur mənə. Gülarə nənə. Yəni, Babək filminə baxıb, bax, qoyub ki, nənə. Ola bilər. Babəki də bəlkə belə hərdən belə baxıb ona. Yox, nənəm sonra dedi ki, dedi, Babək öz qılıncı ilə qəhrəmanlıq göstərib. Sən də öz səsinlə qəhrəmanlıq göstərmişsən. Sən anladın, prosa, aşıq, salam. Elgiz, valla çox şahlı, yaxşı şeydir. Quranı and olsun. Yəni onu demək istəyirəm ki, yəni sağlamdır. Siz bu 8 qızı dünyaya gətirməyə görə xoşbəxtsiz, yoxsa özünüzü bədbəxt hiss edirsiniz? Ona görə belə cavan qalıb da. Qızlar yaxşı baxın. Nəvələrim var maşallah. Yaxşı, bu kişi 23 yaş, 24. Bu kişi ciyər yanmış. Ay rə. Nadir, kişi ciyər yanmış. Kişinin neçə yaşı var ki? Kişi qoyub deyib bu qız. Yox, qaçmayın. 70. Mən boşanmışam. 8 martda boşadım onu. Aa, siz boşanmışsınız. Mən boşanmışam. Ay, Fərqiz xanım, bu bizə təyin edir sənə ki, oğul sən vermədin mənə. Başıma vururdu. Oldu da, işdi. Xəstəxana kişinin 70-i var. Yox. Bibinə bax boşanmısınız. Sağ olun. Qadının nə günahı var, Elgiz bəy? Yəni Allah can sağlığı versin. Kişi 32-dir. Əlbəttə ki, qadın burada heç bir günahı yoxdur. Vallahi mən bir şey deyim. 32 ili.
Boşanma. Mən xanıma bir şey bundan qabaq. Sikir bundan qabaq boşanıb. Yox, indi boşanıb. Amma ki, nadi, 8 uşaq bir qadının üstünə qoy. 34 yaşında. Yox, özüm çatlamışam. Amma çox böyük səhv eləmişsiniz siz onda. Əgər yazıq kişini niyə ayırdınız övladlarından? Təbii heç şey yaramıyordu. Balaları ilə bir yerdə danışırlar, gedirlər, gəlirlər ev bir-birinə. Ataları ilə görüşürlər. Bəs siz bizə bildirmişsiniz ki, mən hər dəfə bu 8 uşaq niyə dünyaya gətirir? Növbəti uşaq oğlan olacaq, qız olub. Növbəti uşaq oğlan olacaq, yenə qız olub. Şey deməyib, bu deyib ki, mən özüm Nadejda ilə ümid eləyirdim. Ümid eləyib, ümid sonra... Mən sizə bir şey deyim, bunu belə deyək də elm də təsdiq eləyib və ümumiyyətcə mənfi fikir ondan, yəni mənfi formalaşmış düşüncə ondan ibarətdir ki, yəni uşağın cinsini qadın dünyaya gətirdiyi üçün belədir, amma elə deyil. Bu müqəddəs kitabımız Quranda da qeyd olunur. Bəli. Bunu sonradan tibbdə bəli. Təsdiq edirəm. Uşağın cinsinin formalaşması ata kromosomlarından asılıdır. Atadan asılıdır. Bəli. Qadınların heç bir rolu yoxdur burada qadın. Ayılı bibi özü boşayıb. Bibi siz niyə boşamısınız bu kişini? Amma da bu özün şeyidir. Yəqin sözə baxmayıb ona görə. Zərfatsız deyildi bəs. Deyildi Gülah. Kişi deyildi. Bəlkə uşaq kişi bəlkə 29 yaşlı. Qadın bu. Hə? Yox. Yəqin psixoloji çox təzyiq eləyibdir ki, sən nə oldu elə ancaq qızdır. Deyim nə araq içməyi var idi, nə pis vərdişlər var idi, gözəl xasiyyəti var idi, amma boşadım. Niyə? Yazıq kişilər, niyə nəsin, nətər kişilər? Onda fərqi salıb. Bəlkə 6 ildən sonra. Kişi həmləri olsun da sizdə bəzi durur. Həqiqətən. Nəsə kişi əziyyət çəksək, gizdən uşaq. Kişinin günahı nə olub, nadir, öyrəndim. Demək, amma 6 qızdan sonra siz ikisini də dünyaya gətirdiniz axı onda. Yox, gətirdim. Demək, 6-cı qızı bu xanım dünya... 5-ci qızda, bir də 4-də məni xəstəxanadan çıxartmadı. Gəlib bunu güllənçənə, xəstəxanaya gəlmir, buna bunu... Onda təzdən yenə də uşaq doğmuşsunuz axı. Yox, elə axırıncı. 6-da. Bir dəqiqə deyəndir, siz iki dəfə... Deyil xanım, bağışlısı, əli bana adında əriz olunca, ona döndü. Mən başa düşə bilmədim. Axı, sizin 8 qızınız var, bu kişinin 6-dan sonra... 3 ölüb, 3 ölüb. Ölüb 3-ü, həəə. 3 ölüb, 5-i durur. 5-ci qızı... Abi, 32 il bundan qabaq, elmə təsdiq edəməmiş ki, bu taqsir kişidədir ya qadındadır, bu uşaq əmrə yazıb. Kişinin ona görə qobaq var. Yox, xəstəxanada. Yox, bir saygısızlıq edir. İndi insandır da. Olmaz. Xəstəxanada məni çıxartmadı xəstəxanada. Ona görə ayrı ayrıdır. Yoxma. Uşaq çox yadına çıxarsın, qonşular gəlib baxsın. Qadını banisiyadan kim çıxarsın xəstəxanada, qonşular? Bağışlayın. Adəb üç dəfə olub elə gəlməyib anca. Atalar üçləndi, üçüncə deyib sən... 86-dır, biri də 91-dir. Özün yaxşı aparsın, sən alayın. 91-dir. Qızı 5-ci. Qadınlar... Yox da, hörmətsizlik eləyib də. Ki hörmətsizlik eləyib? Böyük hörmətsizlik eləyib. Ona görə qaçanma olmaz. Evdə gördünüz ki, çay soyuqdur. Boşanın gedin, çay soyuqdur da, istonda gələrsiniz. Yox, hörmətsiz niyə görə boşanmırlar? Mən boşandıram ki, əlim mənə avtobusda deyirəm. Həskarda bu qarşılamayın. Ona görə boşanırlar böyük. Düz eləmi boşanmaq? Boşanmaq üçün maksimum səbəblər olmalıdır. Hazır müəllim, maksimum. Maksimum. Danışa, sizi bəs kim tutar? Üzür istəyirəm sizi. Bir dəqiqə. Bizim hamımız elə ər gəlib gülünən çiçəklə çıxartmayıb ki. Kim çıxartmışdı sizi? Qaynana, nə bilim, qardaşımın qohumları, qadınlar... O vaxtı köhnə kişilər utanardılar gəlsin. O başqa söhbət. Yoldaşım, niyə? Almanlar bənzərdə, deyirsən birincidir, əsgər başına alacaq. Necə? Deyirəm, bilmirsiniz də nə var, nə yox. Maalesef 4-cü qızda da deyirsən. Hanım, 5-də gəldi mi? 4-də gəldi, 1-də gəlməyib də. Gəlmədi. Birində gəlməyib, nə olaq, nə olaq? 4-cü də dedi, çıxartmayacaqsınız, üzr istəyir. Yenə belə uşaq dünyaya gətirdiniz. 6-dən sonra. Onu bilirdiniz də. Allah verib. Yəqin ki, çox güman ki, qız olduğuna görə əsəbləşib gəldi. Özüm də istədim, 6 il ara verdi. O da düzgün deyil. Əlbəttə. 6 il. Həyat yoldaşıdır. 86-da qızım olur. Maşallah, evlidir, 2-də evlədi var, Almaniyada yaşayır. 86-91-də mənim... Bağışlayın, üzr istəyirəm. Boyuma uşaq düşdü. Oğlan istəyirdi, uşaq oldu. Bu da qız oldu. Bu da 6 ildən sonra bu da qız oldu. Şükür Allah, Allahın məsləhətidir. O qızım da indi mənim şeydir. Pis xəstəliyindən var. Vay, vay, Allah özü kömək olsun. Amin. Allah şəfasın. İndi siz Nailə xanıma müraciət etmək istəyirsiniz. Nə məsələdir? Nailə xanım bizim çox dəyərli həkim.
Nailə Ələkbərova uzman nevroloq, Türkiyə Ege Universiteti nevrologiya üzrə uzmanlıq üst təhsil almış, Amerika Birləşmiş Ştatları Minnesota Universitetində nevrologiya üzrə uzmanlıq yenə də Amerikada üst təhsil almış, hazırda Can Klinikasının baş həkimi, Bakı Nevrologiya Mərkəzinin rəhbəri, Amerika Nevrologiya Təşkilatının üzvü Nailə Ələkbərova. Demək, ona müraciət eləmək istəyirsiniz. Başınızda ağrılarınız var. Bəli, başımda ağrılı. Çox başımda ağrılı. Neçə ildir? 7 ildir ki, mən başımdan çox əziyyət çəkirəm. Çox əziyyət. Şəkər xəstəsiyəm, eybi yoxdur, yaxşıdır. Təzyiqim var, amma bu baş ağrısı dözə məndə bilmirsiniz bunu. Çox pis, nə qədər yerlərə getmişəm, başımın şeyini çıxartmışam, Türkiyədə burada. Xeyri yoxdur, başım ağrıyır. Can, can, indi biz baxalım. Yuxum yox, aynı... nəvəm də yanımdadır, nəvəm deyir nənə. Nənə, yatmırsan deyirəm, yox. Gecə səhər edəcən, yuxum yoxdur. Amma siz həyat sevər qadın, deyib gülənsiniz. Evet. Belə həyat... Can. Heç kim ixtiyarı yoxdur, girişsin. Ancaq öz axsaqqallara girişə bilər. Nəsə var, deməli, nəsə olub da. Biz qırağdan deməyin kişi əyələ var. Bağışlayın, üzr istəyirəm. 5-ci qızda 6 ildən sonra olub 5-ci qızım. Oldu əzbək balinsasında. Getdim xəstəxanaya. Həkim dedi ki, uşağın göbəyi düşübdü. Evə zəng elədim, evdə telefonumuz var idi. Zəng elədim, cavab vermədilər, gəlmədi. Mən də durdum, bacıma zəng elədim. Yazıq, belə bacıma şey... zəng elədim, kim bəs deyirdi? Gəl, məni çıxar. Dedi, uşaq ölüb, nə olub? Dedim, yox, məni çıxardan yoxdur xəstəxanada. Xəstəxanada bacım gəldi, qardaşımına çıxardı məni. Qaynana baldı, seçdi. O vaxt pul deyir, Soveti dövründə. Bəlkə pul yoxdur gəlməyib. Var, əzbəm xəstəxanada. Əşində olan olurdu, olmayan... Yox, qaynana baldız da gəlməyib. Heç biri. O uşağı da uşaqlığa verdim, o 5-ci qızımı. Baldız, evlat heç o da gəlmədi, artıq gəlib məni çıxartmadılar. İndi o da xəstədir o qız, pis xəstəlikdən bir uşağı da var. Vay, vay, vay. Yəni, qadının bu şəraiti alçaldılmış kimi qəbul edir. Valla, mən elə həyat hekayələyə bilirəm ki, bu sizin bu yenə bacınız gəlib, mən elə həyat hekayələyə bilirəm ki, siz onu deyəsiniz ki, avayı yazıq. Valla, adam danışdıqca, yəni, paylaşdıqca bu xəstəxanaların bir növ xeyri cəmiyyəti ona görə yaxşıdır ki, insan gedir xəstəxanada tək xəstəliyin özündə, dərdin özündə olmadığını görür də. Yəni, görür ki, hamıda belə şeylər var. Yəni, valla siz yenə mən yenə öz şəxsi ailəviz olub, yenə özünüz bilərsiniz. Ki, evləndi ondan sonra. Ancaq inan mənə ki, elə ailələr olub ki, valla bundan da pis olub ki... Qəsər barışdıraq kişiyilə. Niyə? Sən istəyən bundan sonra bir 8 dənə uşaq gəlsin, təzədən. Şükür Allaha, Allah canınızı sağ eləsin, sizə xoşbaxçılıq verəcək. Mənə baxın, pensiyasız adı var kişini. Alır özünə, mən də özümü alıram. Başa düşürəm de, sizi bağışdıraq nə olar? Yox, yox, Elqiz məlim, milli sözləyim. Yaxşı, Nailə xanım, Nadir necə baxın? Mən başımın ağrısını. Yaşlı vaxtda anam, mənim bacım, yaşlı ahıl vaxtda insana daha lazım olur. Həyat yoldaşı, həyat yoldaşı. Allah, qalan sizə olacaq. Sağ olsun övladlar, oğlu qız hamısı. Mənim nəvələrim maşallah, yanımdadır. Nəvə özü ki, böyüyücü gözü için hamısı. Valla sağ olsun. Hələ indi deyirsiniz, deyir, birazdan sonra görəcəksiniz ki, ehtiyacı var. Gözlərim, kişinin özün yataq hastasıdır. Maşallah. Yox, deyil, demir. O xanım görünə çəkir. Üç oğul nəvəm var, 4 də qız nəvəm var. Kişi gəlib balalarla görüşür. Qızlar da gedir, şəhərin sentrində yaşayıram, 28-də. Amerika səfirinin yanında, onun arxasında orada yaşayır, qızları görüşür. Aa, kişi lap yaxında qalır ki. Kişi qızlarla görüşür, mən də orada yaşayıram 28-də. Hə, qızları ilə görüşür, gedir, gəlir. Gəlim, Ayfəyəm, necə kindi qadınsınız, o bağışlaya bilmədiniz, hə, onu? Həqiqətən də belə kindi. Qız bürcüsü. Bürcüs nədir sizin? O yenə bürcüsü. İndi Şirulla kişi gələcək. Bilmirəm, noyabrın. Əqrəb bürcü. Cərulla. Axı, bir dənə əsas var. Əqrəb. Gəlib çıxartmayıb. Noyabrın neçəsi? O yedisi. Əqrəb bürcü. Xanım, bəlkə başqa şeylər də var da. Adam sırfə dər ki, içim açım, töküm. Nailə xanım, suallarınız var. Qızlarına da dəstəkləyir. Görə həkim nə deyir, nasıl olsun? Bir həkim kimi bəli. Əsas evlarlarına baxım da, əsas odur. Ruhəngiz xanım, mən də sizi dəstəkləyirəm, onu demək istədim. Həm həkim kimi, həm də bir qadın kimi. Düz eləmişsiniz. Ooo, siz bilirsiniz, düz eləyib. Əlbəttə düz eləyib. Yəni, bütün, baxın, yox, söhbət burada... Artıq xəstənin müalicəyə ilkin etapdan başladı.
Düz eləmsən deyir Frəngiz xanım. Xroniki ağrıların hər zaman bir travması olur. Mən bunu bütün xəstələrimdə görürəm və hər zaman da deyirəm. Travmaların çoxunda kişilər verir qadınlara. Xroniki bu baş ağrısı dediyimiz müalicəyə çətin tabi olan insanlar həqiqətən də keçmişdən hələ öhdəsindən gələ bilmədiyi travmalar var. Unuda bilmədiyi şeylər var. Onların da üzərində işləyərik inşallah. Yaxın zamanda Ruhəngiz xanım düşünürəm ki, artıq o travmalarını qoyacaq geridə, ağrılarını qoyacaq geridə. Əlbəttə, onlar hamısı düzələ bilən asan məsələlərdir. Yuxu problemlərini, başqa problemləri də var. Onları artıq aydınlaşdıracaq biz özünlə bərabər. Ürəyinizi sıxmayın, Ruhəngiz xanım. Frəngiz xanım, üzr istəyirəm. Sıxılmıram, şükür. Həkimiz də ki, bir sizdə necə həkimdir, maşallah. Amerika təhsilli. Bura gəlir xəstələr dəstəklə, hələ indicə biz eşitmədik ki, kimsə sağalmasın. Doktor, bu baş gicərlənmə yaman yayılıb. Mən çox təəssüf edirəm ki, Kübra xanım da baş gicərləndi durduğu yerdə. Bax, bu çoxlu sayda insanlar birdən-birə, bax, durduğu yerdə, söhbət elədiyimiz yerdə nadir. Dəhşət yayılıb şəhərdə. Mən bilmirəm, tək Azərbaycandadır. Bir gündə... Öz axırıncı xəstəlik oldu virus, ondan sonra 338 nəfər adam bir gün, tək bir gündə baş dönmədən yıxılıb xəstəxanalığı olan adamlar var. Hava. Hə, indi onu biz, siz necə dəyərləndirirsiniz? Baş gicərlənməsi... Çox özürsə bir videomuz var, ona baxa. O, üstə tutun. Ay, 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 Gənc insanda da ola bilər, orta yaşda da, yaşlı insanlarda da ola bilər. Son zamanlarda müraciətlər artıb baş gicərlənməsi ilə bağlı və son zamanlarda belə bir səhv bir insanlar tərəfindən hərəkət görürəm. Bilirsiniz, baş gicərlənmə, ümumiyyətcə bir aydınlıq gətirim nə ilə əlaqədar ola bilir? Baş gicərlənmə bir neçə səbəbdən ola bilir. Yəni, səbəb bir deyil, hər kəsdə eyni deyil demək istəyirəm. Ola bilər, bizim daxili qulaqda kristallar var. Bunlar bizim müvazinətimizi təmin edir. Bunların yerindən oynaması nəticəsində olmuş ola bilir. Burada da kristallar, baxın, üç kanaldadır. İnsanlar nə edir? Burada baxın, mən bu pasiyentin üzərində manevralarla baş gicərlənməsinə səbəb olan o daşları yerinə oturtmağa çalışıram. Amma nə edirlər? Bununla bağlı YouTube-da çox sayda videolar var. İnsanlar izləyir o videoları, bu hərəkətləri özləri evdə etmək istəyirlər və yaxud evdəki adamlara özlərini etdirmək istəyirlər. Amma bunu müayinəsiz bir şəkildə təyin edirlər. Yəni, o kanalın hansında olduğunu bilmədən, sağda, solda olduğunu bilmədən bunları etmək çox təhlükəlidir. Əksər insanlar daha da pisləşiblər evdə özləri bu manevraları edərək. Bu bir. İkincisi ola bilər, deməli, birinci dedik, daxili qulaqda kristallarla əlaqədar ola bilər və bunun müalicəsini dərmansız edirik, xüsusi manevralar kömək ilə. İkinci ola bilər, bizim birbaşa beynin özü ilə. Beynin arxa payında bizim müvazinət sistemindən əlaqədar olan hissələr var. Məsələn, baxın, bu xəstədə göstərəcəm sizə, orada oxla göstərilib bir qədər tünt. Beynin arxa bölgəsi, beyincik dediyimiz hissədə birbaşa bizim müvazinətlə əlaqədar olan bölgədir. Orada insult baş verib. Yəni, insult nəticəsində insanın başı gicərlənməyə başlayıb. Və bunun yanında bu xəstənin bulantı qusması olub və eyni zamanda gözü açıqkən belə normal, düz xətt boyunca yeriyə bilməyib bu insan. Və bunun nəticəsində də baş verə bilir. Yəni, bizim müvazinət sistemindən əlaqədar beynin arxa bölgəsində insult baş verəndə, həmin damarlarda qanlanma çətinləşəndə, hansısa səbəbdən sinir ötürücülüyü pisləşəndə, multiple skleroz dediyimiz və digər demiyenizən xəstəliklər, o da xüsusən gənclərdə yayılıb. Bir də infeksiyon xəstəliklər, yəni o şöbəni tutan hər hansı bir səbəbdən də ola bilir, yəni beyin toxuması tutulsun. Bir də ola bilir, bizim daxili qulaqla beyin arasında xüsusi bağlantılar var. Bunlar əsasən metabolik səbəblər dediyimiz qanda müəyyən maddələrin azalıb artmasından yenə də bu bizim müvazinətimizi təmin edən sinirlərin zədələnməsi nəticəsində baş verir. Nəticə itibarilə demək istəyirəm ki, baş gicərlənmənin yanında əgər baş ağrısı varsa, bulantı qusma varsa, baxırsınız adamın yerişi səndəlləyir, gözündə bir nistagm deyirik biz ona tibbi dildə, səyirmələr var. Bu zaman artıq bunun zarafatı yoxdur. Saniyələrin, dəqiqələrin burada olduqca böyük rolu var. Bu insanı tez xəstəxanaya aparmaq lazımdır. Evdə bu insanları saxlamaq olmaz. Bu yaxında bir xəstəm maşın sürdüyü yerdə tutub, şiddətli baş gicərlənməsi və onu qeyd edim ki, o qadında az öncə göstərilən dünyanın ən şiddətli baş gicərlənmə növüdür. Düşünün, haradasa 10 ballıq zəlzələ kimi hiss edir insan özünü. Və bu zaman yanındakı sürücü ona avtomobili idarə etməyə kömək etməsəydi, qəza törədir. Birdən-birə tutur. Birdən-birə tutur, bəli. Birdən-birə tutur, saniyələr davam edir və sanki bütün dünya başına fırlanır.
Bu, bəli. 15-20 gün bundan öncə Türkiyədə, İstanbulda olanda Moldaydım. Birdən hiss elədim ki, Mold mənim üzərimdə belə fırlanır. Hmm. Yəni mən dayana bilmədim. Yanımda rəfiqəm, mən dedim, yəni rəfiqəm mənə dedi ki, yəqin atsan ona görədir. Biz qalxdıq yuxarı, yemək yedik və yeməkdən bir yarım saat sonra da eyni hadisəni gün ərzində 3 dəfə yaşadım, yəni bunu. Hmm. Son vaxtda hətta maşın sürərkən belə baş gicəlləmələrim. O da ola bilər, yəni işlə bağlı. Yəni zaten Nailə xan dedi, burada bir neçə səbəblər var, amma mən baş gicəlləmədən şəxsən Nailə, mən özüm çox əziyyət çəkirəm. Son 11 aydır ki, mən dəhşət dərəcədə baş gicəlləmədən əziyyət çəkirəm. Həkimin həkimə ehtiyacı var. Zaten mənim Həkimimdir. Təşəkkür edirəm, gəlib qadın. Bəh, tort gətirib, nadir. Çay içəcəksən. Diyeta saxlayın. Sizdə nədir ki, əlamətdə? Bayaq da elə ağlayırsınız veriliş başlayandan. Əlimdə bir 20 yaşında şikəs uşaq var, 25 yaşında. Yəni, heç kəsim yoxdur. Özümə görə gəlmişəm hələ, mən ona indi baxa bilmirəm. Qalmışam, iskor gəlir, aparır, qaçıb gəlirəm evə. Uşağı tək qoya bilmirəm, heç kəs yoxdur ki, gəlib baxa. Yeməyin, çayın verin. Başımdan tutan kimi ağrı bütün bədənim. Başınızın ağrılar tutur. Başım ağrıdır. Hmm. Ayaqlarım da tutulur. Çox təşəkkürlər. Demək tort gətirmişsiniz. O deməkdir ki, özünüzü yaxşı hiss edirsiniz. Elciz müəllim, Allah kömək üzə olsun. Bir də özünüzü yaxşı hiss eləməsəydiniz. Sağalmasaydınız, onda da gətirəcəkdir. Elə, yenə də gətirəcək. Daş gətirəcəyiniz, başımıza vurmaq. Yox, estağfurullah, yox, estağfurullah, yox. Onun hərdə mən fikirləşirəm ki, biri birdən sağalmadı, hə. O da gətirəcək görəsəm. Yəqin daş gətirəcək ki, başımıza dəysin. Sənin sayında, Nailə doktorun sayısında, şükür, mən qorxurdum öləcəm. Nə bilim, belə şeylər olurdu. Fikirləşirdiniz, hə. Panik atak olub. Hə, ondan sonra baş ağrılarım elə qız vaxtdan var idi. Nənəm uşaq da belə içində məni yapıb. Nə bilim. İndi yaxşısınız mı? İndi şükür. Doktorunuza nə demək istəyirsiniz? Doktorumuza sağ ol demək istəyirəm. Allah canı sağ eləsin. Allah balaları sağ olasın. Amin. Mən bir bacımı da gətirmişəm onun yanına. İndi şükür yaxşıdır hələ ki. Şükür. Malicələr gedir. Bütün nevroloji xəstələr. Allah canınızı sağ eləsin. Bağlısın. Allah kömək üzə olsun. Bizim müraciət eləsin Nailə xanıma. Mən bir dənə sizdən xahiş eləyəcəm. Dişal doktorun yanına. Belimdən tərpənə bilmirəm. Otura bilmirəm. Başını düzəlim, belini alın. Belimdir. İnşallah, qeydiyyat alarız. Xahiş eləyirəm. Yaxşı, oldu, yaxşı. Üzərinə də adımızı yaz, beyniz belimdən. Çox təşəkkür edirəm, Dilarə xanım. Buyurun, çox sağ olun. Çox sağ olun. Ev tortudur. Allah qəziyyət çək, apar gedir ev uşaqlarına. Çox sağ olun. Oldu, çox sağ olun. Allah razı olsun, minnətdarıq. Var olasınız. Doktorumuz can klinikasında fəaliyyət göstərir. Doktor, rayona gedəcəyik. Rayona gedəcəyik, bəli. Ən yaxın zamanda 28 aprel tarixində olacam Goranboyda Midlife klinikasında. Daha sonra 6 may tarixində olacam bizim gözəl Lənkəran bölgəsində və Avicenna klinikasında pasientləri qəbul edəcəyik və ondan sonra isə deməli 3 iyun tarixində olacam inşallah Qubada. İnşallah. Və uşaqlar, böyüklər bizə müraciət edə bilərlər. Qeyd etmək istəyirəm ki, baş ağrıları, boyun, bel ağrıları, insultlar, epilepsiya, Parkinson xəstəliyi, digər hərəkət pozulmaları, neuropatiyalar, yaddaş azalması ilə gedən xəstəliklər, xüsusilə əsrin bəlası olan və yaddaş azalmasında ən çox yayılmış növ olan Alzheimer xəstəliyi ilə bağlı müraciət edə bilərlər. Epilepsiya xəstələri, yuxusuzluqdan əziyyət çəkənlər, çox yatmaqdan əziyyət çəkənlər, bütün bu pasientlər və əlbəttə ki, uşaqlarda isə xüsusilə serebral iflicilər, epilepsiya, genetik olaraq fiziki və zehni inkişaf qüsuru olan, eyni zamanda metabolik xəstəliklərdən əziyyət çəkənlər hər kəs müraciət edə bilər. Yetər ki, bizim nömrələrlə öncədən əlaqə saxlasınlar. Yazın nömrəni. Bundan əlavə qeyd etmək istəyirəm. 051-684-54-15. Bir də İlgiz bəy, bizdə klinikaya gələ bilməyən xüsusi bir pasient kütləsi var. Bunlar Bakı şəhərinin içərisində, eyni zamanda bölgələrdə yaşayan insanlardır. Bunlar üçün onlayn konsultasiyalarımız var. Və onlayn konsultasiyalar vasitəsilə də həmin insanlara kömək göstərməyə çalışırıq. Yenə də öncədən qeydiyyatdan keçmək vacibdir. Onlayn zəng etmək üçün 050-828-45-45, 050-828-45-45. Təşəkkürlər Nailə xanım. Nadir gözəl bir mahnı oxusun bizim üçün. Hə, Nadirdən gözəl bir mahnı gəlir. Frəngiz xanım, xoşunuz gəlir deyəsən burdan. Hə? Mikrofondan da. Arada gəl, darxanda gördüm başlarını, gəl bura. Valla. Gələrəm, ürəyim açıldı da, gəldim bura. Bəli. Bizim ola bilər ki, sözümüz sizin xətrimizə deyə bilər. Hansı sözümüz, nədir? Yəni,
biz səbəbsiz bilmirik də, müəyyən səbəblər var. Müəyyən səbəblər var ki, onu sizin de deyəmirsiniz. Ancaq mən sizə bir oğul kimi məsləhət görürəm ki, pis gününüzdə oldu, başınızı dik tutun, gülümsüyün. Qoy sizi istəməyənlər səbəbin fikirləşib əziyyət çəksinlər. Əlbəttə, hə. Şükür, başım. Gənc bir xanım bizə müraciət eləyir, bu qız yazıq, bunun o qədər belə maraqlı taleyi var. Gəncdir, Türkan, Türkan gəl. Mən istəyəm Babəkin yanında əyləşsən, otursun ya da istəyəm otursun yanında. Rahatsız olmasan? Mən Türkan bayaq tanımam. Türkan. Türkanı mən tanımadım. Mən tanımadım, ay qız səni. Salam. Bu həminki Türkandı, o gün gələn. Mən də salamlayıram. Deyirəm ki, dünyada çirkin qadın yoxdur, bakımsız qadın var. Əvvəl yox, bu deyildi, bax belə idi. De bu. Bundan da qabaq ki, koridorda mənə rast gələn. Burada da hazırlanmışdı. Yox, burada hazırlanmışdı. Burada elə onu hazırlanmışdı. Birinci mənə koridorda rast gəldi, mən dedim, Allahım. Doğrudan, maşallah, gözəl qızılmış. Deyirəm, bakımsız, burada elə hazırlanmışdı bu heç. Nadir. Bəzənməkdən də əlavə onda ümid yaranıb ona görə. Demək, bunun uşağını alıb əlindən qoyublar uşaq evinə, anası özünə bildirdiyinə görə. Uşağı aldılar əlindən, dedilər ki, sən analıq adına layiq deyilsən. Hə, elə dedilər sənə? Elə dedilər. Sən nə iş görürsün? Mən ruhu xəstəyəm, mən uşağa baxa bilməyəcəm. Elə ad qoydular. Yaxşı, sonra sizi yerləşdirdilər ruhu xəstələrin malicə olduğu dispanserə. Oradan sizə sənət verdilər ki, sizdə heç bir xəstəlik yoxdur. Sizi təzdən buraxdılar bunu xəstəxanadan ki, ay malum, bu adam xəstə deyil axı. Bunun heç bir xəstəliyi yoxdur. İndi anan səni niyə gözüm çıxdıya salır bəs? Nədir ay Türkan problem? Boynu var, düzünü görüm, nə iş görmüsən sən? Valla, bilmirəm, heç nə eləməmişəm. Mən də həmcən elə soruşurdum, dedi, Rusdur. Sən anan Rusdur. O cibə ödə, qalavin xvatay. Başa çıxdım, adam bəyəm. Sən atam haradadır? Atam rayonda. Hansı rayonda? Qazax şəhərində. Anan Rusdur, yoxsa Rus dillidir? Anam Qazaxıstan, Rusiya, Metiskadır. Hə, amma Rusca danışır. Azərbaycan dilində bilir? Azərbaycan dilində qəşəng səlis bilir. Hə, amma Azərbaycanca danışmır. Aydındır, qardaşın, bacın var? Bir qardaşım var. Bir qardaşım var, aha. Münasibətin var qardaşınla? Yox, 18 ildir əlaqəm kəsildi. Hətta anam telefonla, qardaşımla danışanda məndən izləyirdi. Həyat sən ailə qurmusan, bir kişi ilə yaşlı bir kişi, de oğlum. Telefonla əlaqə quranda, bu demək, bu bir kişi gəlir, qırağa kənar gedir. Bunu anası evdən qovur. Bu da ağlaya-ağlaya gəlir, bir kafedə bir nəfər qadın, kafedə işləyən qadın. Üzür istəyəm, qovulan vaxta uşağı vardı, ailəli idi. Yox, subay vaxtında gəlir. Subay vaxtında gəlir, subay vaxtında. Demək, bu ağlaya-ağlaya gəlir, kafedə bir qadın, baxır ki, bir qız. Ağlayır, deyir ki, məsələn işə düzəndər, danışır dərdin ki, belədir vəziyyət, alacaq filan. Kafedə işləyirdi bu. Kafe sonra oldu deyəsən, gecə klubu. Gecə klubu. Gecə kasir. Hə, gətirirlər buna, deyirlər ki, sənin əlindən nəyə iş gəlir? Bu da deyir ki, mən məsələn kasir işləyə bilərəm. Bunun klubu da gecə klubuna kasir. Kasir bilirsiniz. Gecə klub Bakıda yəni. Bakıda. Hə, Bakıda. Çünki Qazaqda yəni gecə klubu olmaz da. Yo, yo, yo. O da iş tapa bilmədiyim. Bakıda gecə klubu var. Sonra elə olur ki, bu klub deyəsən belə də zəif işləyən olmur, başa düşə bilmirəm, müştərilər zadı olmur, bu qız ac olur. Bir nəfər o kluba gələn adam, buna gələr yaxınlaşır, deyir ki, sən görəm özür pisici halı yoxdur, gedir mən sənə yemək alacağım. Hətta klubdan sonra belə deyim də, yarım tükülü binalarda qalmışam, belə deyim də, tüfeyli həyat yaşamışam. O insan bilirdi ki, mən evə neçə günlərdən gedirəm. Zəki, ola bilsin ki, sən tüfeyli sözünün mənasını başa düşmürsən. Yəni, çöllərdə qalırdım. Çöllərdə mən qalmışam, səfil həyat yaşamışam. Amma tüfeyli həyat yaşamışam. Bunun anlamı başqadır. Yarım tükülü binalarda girişib qalmışam. Onda denə səfil həyat yaşamışam da, qızım. Qız xanım, siz maaş almırdınız. Sonra nə olub? O ərəfələri maaşı alırdım, düzün desəm. Maaş, maaş. Maaş, gündəli 15 manat. Amma səhər saat 6-dan 6-ya kimi, axşam saat 6-dan səhər 6-ya kimi. Malicə nədən alırdın ki? Klub
Akşam zaten yani bayra çıkmırdı. 24 saat necə? Klubun içərisində. Akşam 6'da, səhər 6'da. Bu adam neçə yaşı vardı bu kişinin? Mənim böyükdür. İki dənə yaş deyir. Həmişə mənə ağladır. Sizin özünüzün üzrə neçə yaşınız var? 31. Onu siz neçə ildən bundan qabaq danışırsınız? Neçə il bundan qabaq olub başınıza gəlir? Yardısa 9 il. Onda 30 zat olub. Sizin daha 20 yaşınızda. 20 yaş olub. Onda mənim 22 yaş belə olub. 23 yaşında şaxdırmaya gəlib. Buna yemək aldı, filan aldı, peşman oğlan aldı. Oğlan da, cavan oğlan. Sonra Nadir aparıb bunu evə ki, gəlib sən istirahat elə, dincəl. Nəsə belə bu kişi. Ha, sonra belə məlum olub ki, bunların münasibəti olub və qız hamilə qalıb. Qız hamilə qalandan sonra bu kişi deyib ki, mən uşaq istəmirəm, mənim ailəm var, eləmi? Elə dedi sənə. Bəli. Arvadım, uşağım var. Hətta mən hamilə ikən, mən dedim ki, mənim imkanım yoxdur da xəstəxanaya getməyə, tələf eləməyə. Dedi ki, narahat olma, dünya gətir. Ondan sonra yəni kəbin falan eləyərik. Mənə ümid verə-verə hələ dünya gətistirdi. Aa, demək ki, ümid verib buna da. Hə. Atanız sağdır. Qazaqda yaşayır atası. Bəs bu ata, ana atır, ata atır. Atıblar da. Bunlar necə valideyn deyir? Mənə çatmır belə valideyn. Türkan, sən evdən qaçmışsan ya anan səni qovdu? Birinci günahkar artıq valideynlərdir. Yəni mən evdə olmamışam ki, mamam bunu hiss eləməyib da məndə ki, deyə ki, ağzım. Ay qız, səni evdən qovmuşdu anan, yoxsa özün getmişdin? Mən heç inanmıram ki, anası onu evdən qovdu. Hə? Cavab ver. Hə? Yəni belə çoxdan dalaşırıq. Qaçmışdın evdən. Özüm yox. Qaçmaq yox, gedirdim. Dalaşmaq istəmirdim. Yəni, baskı altında olmuşsan, daim təzyiq eləyiblərsə, bezmisən, çıxmışsan evdən. Anası çox, mən sizə bir söz deyim. Düz yola gəlir. Ay, sağ ol, mikrofondan da aşınar deyim. Ata düz yol göstərəndə, yəni, siz təzyiq başqa şeydir. Mən inanmıram ki, hansısa valideyn təzyiq, siz də razılaşır. Əgərsə, mənə anam, bir qız uşağına ana düzgün deyir ki, bu yol gedə, bura getmə də, o təzyiq deyil. Ay, bana, anamız bizim saçımızdan tutubdu, vurub, öldürüb, döyüb, o demək ki, biz qaçmalıydı. Ona görə biz elə bunlara təzyiq deyib də, bəzi qızların beyninə salmışıq, evdən qaçın gedin klublara. Ay, sağ ol. Mikrofonu verin onu. Hələ hardasan, geyimə qədər qarışır, inanın ki, mənim anam hələ də ki, iki oğlan aslan, bu nədir geyimisən və ya nə, bu nədir, hər şeyə qarışır anam. Eşidək də anasını, görək. Bizə də döyüblər, ancaq mən heç döyməyinə razıdır. Anası da tapılıb, hamısı bütün ailə üzvləri tapılıb. Yəni ki, danışmaq istəyirlər. Onlar bizə bildirirlər ki, Türkan öz evdən qaçıb. Bu adam, Elgiz, bu xanım gecələr klubda işləyəndə ananın xəbəri vardı. Yox. Deməli, anam ona biganə baxıbdır. Sonra mən maraqlı qalır ki, gecə saat 12-də birin yarısı evə gəlirəm. Görürəm, bir 16 yaşlı biz oğlanla deyənib pısıldısın, söhbət edirlər. Deyəm, bunun anası maraqlanmır, bu qızımı harada durmaq? Mənim əzizim, bu ana neynəsin qaçıb evdən? Ana bacarmıyor. Bəli, müstəqil həyata atılmaq istəyib. Hə, Türkan? Bu da adı nəticəsini verir. Müstəqil həyata atılmaq istəyirdi. Rüfət, qardaşım, adamın 22 yaşı var, o artıq həddi bulğa çatmış bir adamdır. Bilsən necə, onu əgər canında varsa, tərbiyəsində varsa, onu qapada bilməyəcəksən sən evə. Namir bəy, həm də onun ruhi problemi olur deyə. Şurada. Mən həm də, mən bir şeylə razıyam ki, bir şeylə üzr istəyirəm. Sənətkar. 22 yaşına çatmaq, o deməkdir, öyle bu həddi bulğa çatıb. Həddi bulğa çatıb, ancaq özünü idarə edə bilməyib. Sənətkar, bax, özünü idarə edə bilmirsə... Çünki problemi var da, sağlıq problemi var. Əgər qadın... İstifadə edib, təkliyini istifadə edib. 18 yaşında biz inusta girmiş, 18, daha 10 sinif qutarına sonra. İnusta qutarına qədər anamız bizi artıq güya ki, belə deyim ki, yəni idarə edibdi. Yox, artıq o vaxt... Ananı sizi idarə edib insandan söhbət gedir, siz deyir. Bu indi istisnadır, hamının ailəsində belə deyir ki... Sağlam insandır. Bu indi istisnadan biridir. Ananı sizi idarə edib universiteti qutarana qədər vaxtında verdiyi tərbiyə ilə, qanacaqla. Bəli. Bu, yəni 22 yaşında olanda Türkan xanım, yəni əgər onun anasının, üzr istəyirəm, ifadəm pis səslənməsin, əgər onun anasının bitkin, ingilisdə ona perfect deyir, dolğun bir şey olsaydı, qabiliyyəti olsaydı, 22 yaşındakı qızın əlindən tutub çölə atmazdı. Məsələ budur. Çölə atmıyor, təqdir atmıyor. Atmıyor, amma özü bir şərait yaradıbdır ki, adam çıxıb evdən. Heç şərait zat da yaratmıyor, özü qaçır. Sakitlər, ana qardaş deyir. Boyunda olur, özü deyir ki, özüm qaçmışam. Özü qaçır. Ana qardaş deyir. Xadimə işləyir. Xadimə? Dövlət işində amma işləyir daimi.
Texniki işçidir. Nə olar ki? Türkan, sən dərman içdiyin müddətləri xatırlayırsan? Türkan, dərman qəbul etdiyin zamanları xatırlayırsan? Naburot pis idi. Mən yata-yata işə gedib yata-yata gəlirdim. Mənə pis təsir edirdi. Naburot o haldan çox insanlar məndən necə deyim? Aydındır. Araşdırmalar aparmışıq inşallah. Sabah bu haqda danışacağıq. O məni özünə yaxşı baxın. Deyəcək nə var, nə yox.